Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz və vəfalı inamsevərlər. Müqəddəs Ramazan ayının mübarək birinci günündə ilahi təslimiyyətimlə qəlbimdən süzülüb gələn ən səmimi dualarımla Allahdan iman, təqva dolu, itayət dolu hər birinizə güc və qüvvət diləyirəm. Xoş gəldin, ey 11 ayın sultanı. Xoş gəldin, ey Qur'an ayı. Xoş gəldin, ey bizlərə mərhəməti, rəhməti, şəfqəti bol olan bu gözəllikləri yaşamaq üçün ehsan edəcək ay. Allahı ad verirəm öz böyüklüyünə. Rəbbim Ramazanı bizdən razı salsın. Qoy bu Ramazanda edəcəyimiz dualarımız insanlar içərisində haqqı olanları ziyarət edəcəyimiz məqamı bizlər üçün öz dərgahında qəbul edib savaba yazsın. Qoy bu mübarək ayda edilən duaları, qoy bu mübarək ayda edilən xətimləri Rəbbim öz dərgahında qəbul etsin. Qoy Allah-u Teala bu Ramazanda edilən dualar hörmətinə, o dualar içərisində ərşdə ən çox qəbul olunan və Rəbbimin ol dediyi ən üstün dua hörmətinə Rəbbim dövlətimizin, xalqımızın birlik və bərabərliyini əbədi qərar versin. Qoy bu Ramazanda edilən dualar hörmətinə Rəbbimin özünün ərşdə qalib seçdiyi, özünün Qarabağın xilaskarı seçdiyi Müzəffər Ali Baş Komandanımız, Qalib Sərkərdəmiz, İlham Əliyev cənabları başda olmaqla yenilməz ordumuzu, inaslı xalqımızı həmişəkindən indi daha çox gücləndirsin, sevsin və sevindirsin. Bəli, əziz izləyicilərimiz, dünyəvi ölkə olan canımız Can Azərbaycanda yenə də milli, mənəvi, dini dəyərlərimizin əsil himayətçisi, əsr təminatçısı Azərbaycan dövləti, Azərbaycan dövlət başçısı, Qarabağın fatihi İlham Əliyevin özüdür. İlham Əliyevin özüdür ki, bugün yenə də müqəddəs və mübarək ayda Allahın izni dövlətimizin himayəsi ilə imsaka doğru dualarımızla sizlərlə görüşə gəldik. Allah Taala niyyətlərimizi hasil etsin, oruç və namazlarımızı qəbul etsin, oruç tutmayan, namaz da qılmayan, ancaq Allahına, dininə, dövlətinə, bayrağına könül verən və bu ayda yardımlaşan, iftar süfrələri təşkil edən bütün xeyir-savab əməl sahiblərinin də halal ruzisini Rəbbim bol edib, onlara da oruç tutmağı nəsib etsin. Bəli, qonaqlarım artıq yanımdadırlar. Onlar demək olar ki, daim inamın komandasının üzvlərinə çevriliblər. Hamımızın sevimlisi ölkəmizdə milli, mənəvi dəyərlərimizin xüsusi olaraq gənclər arasında aşılanmasında layiqincə rol alan, yer tutan ilahiyyətçi Ağa Müəllim Hacı Bəyli. Ağa Müəllim, xoş gəldiniz. Xoş gördük. İllərdir ki, artıq 10 ilə yaxındır ki, Ramazanda və digər ilin başlanacağında verilişlərimizi sizinlə bərabər açırıq. Bu da bir ənəniyyə çevrilib. Allah Taala Ramazanımızı bərəkətli qərar versin. Amin. Digər qonağım da Heydər Məscidinin imam mavini, ilahiyyətçi, artıq inamın işığında illərdir ki, Quran qarisi, öz gözəl bəlağətli Quran avazı ilə könülləri fəth edən Rıza Rızayev. İnşallah yaxşısınız. Allah razı olsun. Bu müqəddəs günü, bu mübarək anı imsaka doğru ilahi feyzi yaşamağı bizlərə sonsuz mərhəmətindən ehsan edən canımız qüdrəti əlində olan Rəbbimizə sonsuz şükürlər olsun. İmsaka doğru bizi izləyən bütün insanların hər birinin üzərinə Allahın sağlıq və
salam olsun. Amin. Yine de bizim bir misyamız ki var, illerdi ki inamın ışığında esil hak sahiplerini müqəddəs Kur'an'ın kelamları ile anırıq. Müqəddəs Kur'an'ın kelamları ile şehitlerimizi anırıq ki, qoy Kur'an'ın ve şehitlerin şefayeti, Allah'ın özünün seçtiği Qarabağın xilaskarı İlham Əliyev cənabları başta olmaqla yenilmez rəşadətli ordumuzun, inaslı xalqımızın, qəhrəman qazilərimizin, bir de ekran karşısında süpün erken çağında ilahi təslimiyyətimlə etdiyim dualara amin deyən ve deyəcək, oruç tutmağa niyetli olacaq bütün şəxslərin üzerinden eksik olmasın. Niyet bəllidir. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, Fərid Əhmədov, General Şəhidimiz Polad Həşimov, bütün vətən şəhidləri adına niyet edəcəksən, bir de hak sahibi olanlar var ki, bu memleket, bu dövlət üçün tarix yazıblar ve hak dünyasına qovuşublar. Həmişə yaşar ümumili liderimiz Heydər Əliyev cənabları başta olmaqla böyük fikir adamları, dövlət adamları olublar. Mədəniyyət sahəsində, səhiyyə sahəsində, irfan baxımından ve hak dünyasına qovuşublar. Qoy bu müqəddəs Ramazan ayının ilk imsaka doğru canlı efirində onları da hatırlayaq. Çünkü bence bu da bir vefa borcudur, bu da imana bağlı olan bir meseledir. Elə isə... Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ya كتب عليكم الصيام كما كتب على الذين من قبلكم لعلكم تتقون أياما معدودات فمن كان منكم مريضا أو على سفر فعدة من أيام أخر وعلى الذين يطيقونه فدية طعام مسكين فمن تطوع خيرا فهو خير وأن تصوموا خير لكم إن كنتم تعلمون صدق الله العلي العظيم اللهم صلي وسلم وزيد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار تشكر ederim
Əziz qardaşım, Allah səsinə, nəfəsinə, elminə bərəkət versin, güc versin. Müqəddəs Ramazan ayının ilk günündə, birinci günündə imsaka doğru oxuduğun bu mübarək kəlamları canımız qüdrəti əlində olan Rabbimiz müqəddəs şəhidlərimizin əziz ruhları üçün qəbul etsin. Allah Taala onları xəbərdar etsin. Xəbərdar etsin ki, canımız can Azərbaycanda, dünyəvi ölkədə Allahın izni Azərbaycan dövlətinin himayə və yardımı ilə sübhün erkən çağında Allah dedik, xoş gəldin ey Ramazan deyə sevinç müjdəsi ilə onları yad etdik. Kövsər başında şəhidlərimizi Rəbbim, könüllərin sultanı, axırın və əvvəlin seyyidi Məhəmmədi Mustafa ilə görüşənlərdən qərar versin. Qoy şəhidlərin və Qur'anın şəfayəti qalib sərkərdəmizin, yenilməz ordumuzun dənizdə, havada, quruda bizi qoruyan silahlı güc mərkəzlərimizin, qəhrəman qazilərimizin, bir də bu an ekran qarşısında sübhün erkən çağında imsaka doğru Ramazan orucuna niyyətlənərək, inamın işığında bizi izləyərək dualarımıza amin deyən bütün soydaşlarımızın üzərindən əksik olmasın. Yenə də mükəmməl bir Quran avazının şahidi olduq. Hansı surənin ayəsi idi və qısa formada mənasını da söyləsən, yaxşı olar ki, izləyicilərimiz bilməyənlər də bilsinlər. Ramazan ayını ehtiva edən bir ayələrdən ibarətdir. Bəqərə surəsinin 182 və 183-cü ayələrdə Rəbbimiz buyurur ki, Rəhman və Rəhim olan Allahın adı ilə, ey iman gətirənlər, oruc tutmaq sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi sizə də vacib edildi. Bəlkə təqvalı olasınız. Və ayənin davamında Rəbbimiz buyurur ki, bu sayılı günlərdir. Ancaq sizdən hər hansı biriniz xəstə və ya səfərdə olsanız, bunun müqabilində hər hansı bir oruc qayıtdığınız zaman, səfərdən və ya xəstəlikdən sağaldığınız zaman eyni sayılı günlərdə oruc tutmalısınız. Əgər buna gücünüz, taqətiniz çatmasa, hər hansı bir ehtiyaclıya, fəqirə fidyə verməlisiniz və biləsiniz ki, oruc tutmaq sizin üçün daha xeyirlidir. Allah razı olsun, Allah Taala oruc və namazlarımızı qəbul etsin. Allah bu Ramazanda ediləcək zikirləri, duaları, oxunacaq Quran xətimlərini, yardımlaşma aksiyaları olacaq. Mən bilirəm, keçən ildə biz ağa müəllim müraciət elədik. Tək bizim müraciətimizdən sonra minlərlə zəngin insanlarımız sistemli şəkildə yardımlaşma aksiyasına qoşuldular. Təmənnamız belədir, çünki dövlətimiz bu məsələdə aktivdir. Xüsusi olaraq Heydər Əliyev fondu şəhid və qazi ailələrini hər zaman diqqətdə saxlayır. Amma xalqın içərisindən Ramazanın bir bərəkət, mərhəmət, rəhmət ayı olaraq həm də fürsət ayı olduğunu dəyərləndirərək zəngin insanlarımız öz mal və mülkləri ilə də bu fürsət ayını yəqin ki dəyərləndirəcəklər. Bu arada sən getmə, bir ilkə də imza ataq ki, bugün öz müəlliminlə, ağa müəllim bilə müəllimin sayırsan, bərabər gənc ilahiyyatçı olaraq sualları cavablandıracaqsan. Yəni, bu da inam verilişinin gənclərə, gənc ilahiyyatçılara düşünürəm ki, inamın işığında bir dəstəkdir. Çünki ölkəmizdə milli mənəvi dini dəyərlərin himayətçisi Azərbaycan dövlət, Azərbaycan dövlət başçısının şəxsən özüdür. Bizə yaradılan şəraitdən də biz də istifadə edərək düşünürük ki, ümumili liderimizin adını daşıyan Heydər Məscidinin imam mavini illərdir ki, inamın işığında Quran qirayətini həyata keçirən Rıza qardaşımız da artıq ilahiyyatçı olaraq xütbələr verir və ancaq ilahiyyatçı olaraq da o sualları cavablandırmaq bazası vardır. Ağa müəllim, xoş gəldin ey Ramazan, xoş gəldin ey mübarək ay. Ramazan bizi ağışını aldı, Ramazan bizi sehirlədi. Biz Ramazanı qarşılamaq üçün 11 ayın sultanını, sultanının bizi ağışına alması üçün
nefsani isteklerimize yok demeye, könlümüzden süzülüp gelen duaların Rabbin dərgahında daha çok kabulün rızasını kazanmak için mənəvi dirçelişimize sebep olacak bu ayı yaşamak özü ilahinin en büyük lütfudur. Elə isə nimetlerin sahibine şükür etmek de edepdendir. Söz sizin olsun. Hə, bu arada üzr istəyirəm, xanım redaktor, çok üzr istəyirəm. Mənə söylüyor ki, çoxlu sayda zəng edirlər, əziz izləyicilərimiz. Sabahınız xeyirli olsun, uğurlu olsun, narahat olmayın. Space televiziyasının değerli rehberliği, şəxsən Vadon müəllim, xahişimizi nəzərə alaraq, 2 saatdan da biraz artıq imsaka doğru bizim için efir saati ayırıblar. Ancaq Ramazanla bağlı, oruçluqla bağlı sizi düşündürən ən vacib sualları İnamın WhatsApp nömrəsinə kısa formada göndərin ki, xanım redaktor hər iki ilahiyyatçımızə o sualları yönəldə bilsin. Buyurun, ağam əlim. Mən də fürsətdən istifadə edib, dəyərli izləyicilərimizi salamlayıram. Allahın salamı olsun bu qazi millətin üzərinə. Dəyərli seyidimiz, gözəl bir dua ilə başladınız. Dualarınıza inanıram ki, yüz minlərlə insanlarımız İnşallah. Amin dedilər. Amin deyən dilləri Rəbbim var eləsin. Amin. Arxasınca bir hədəf göstərdiniz. Şəhidlər kərvanımız zikir olundu. O məclisdə ki, onların adı xatırlanır, deməli o məclisdə bərəkət var. O toplantıda qazilərimizin ismi zikir olunur, deməli orada xeyir var. Bir xeyrə toplaşdıq, çıraq ətrafındayıq. Allah bu çırağımızı söndürməsin. Amin inşallah. Bunu həmişə gücləndirsin, qüvvətləndirsin. İnşallah. Rıza müəllimə də Allah bir istedad verib. Gerçəkdən hər kəsə nəsib olan bir qabiliyyət deyil. Qur'anı maşallah ruhuna uyğun tilavət eləmək. Allah razı olsun Allah'a. Allah razı olsun. Bu da Rəbbimizin başqa bir lütfüdür. Allah oxuduğu Qur'anın bəli o hikməti ilə könüllərimizi zənginləşdirsin. Bəli. Mən ümid edirəm ki, bu ilin Ramazan ayını xalqımız fərqli şəkildə qəbul elədi. Bəli. Ona görə yox ki, bizim millətimiz Ramazanı tanımır. Ramazanı bu millət tanıyır. Əsrlərdən bəri çiyin-çiyinə gəliblər. Ramazanın süfrəsindən, bərəkətindən nəsiblənmiş bir xalqın evlatlarıyıq. Ancaq xüsusən bu ildə unutmayaq ki, xanın kəndində doğrudur. Oruç tutulacaq. Xanın kəndində bu anda bəlkə də sahura hazırlaşan yiğitlərimiz var. İnamı izləyənlər var. Artıq yazırlar bizə. Xanım redaktor mənə bildirir. Bunun böyük bir istiğfara ehtiyacı var. Bunun böyük bir şükrə ehtiyacı var ki, həm də olsun artıq Azərbaycanımızın dört bir tərəfində əzan səsləri eyni zamanda bizim səccadələrimiz serilir. Elhamdülillah. Eyni zamanda iftar ve sahur süfrələrimiz açılır. Bizim ölkəmizdə deməli səccadələrlə süfrələrimiz birləşir, bir vəhdət halına gəlir. Arzumuz, niyazımız bu olsun ki, biz həmişə ümidliyik, heç ümidimiz sönmədi. Allahın izni və inayəti ilə Zəngəzurun qollarına vurulmuş zəncirlər açılacaq. İnşallah. O bölgələrimizə də əzan səsləri veriləcək. Orada da süfrələrimiz açılacaq. İnşallah. Ümidliyik, Qərbi Azərbaycanımıza dönüş ilimiz olacaq. Amin. Bizim görəcəyimiz hələ çox işlərimiz var. Allah ordumuzu qüvvətləndirsin. Dövlətimizlə xalqımızın tutan əllərini daha da gücləndirsin. O dəmir yumurğa daha da bərəkətini nəsib eləsin. Ramazan ayı Şəhru Ramazan əlləzi unzilə fihil Qur'an. Qurban olduğumuz kitab 11 aya sultan olan bu aya fərqli bir nəzərlə yanaşır. Onun adını Qur'an'da zikir edir. Doğrudur. Və beləcə Qur'an'ın nazil olduğu bir ay olaraq bizə göstərir. Bu deməkdir ki, bilək Allah'ın Resulü aleyhissalatü vesselam Hicrətin 2-ci ilindən sonra tam 9 il müddət ərzində 266 gün civarında oruç tutub, bu Ramazanı fərqli yaşayıb. Bizi dinləyən insanlarımız da bəlkə də illərlə 20 ilini, 30 ilini, 40 ilini, 50 ilini Ramazan dəyərləri ilə yaşamış insanlarımız var. O insanlar Ramazan gələndə nə qədər sevindiyini,
Ramazan ayının heyecanını, Ramazan'ın gelişinden kalbindeki gubarı hissedir ve Ramazan gelende gerçekten insan farklılaşmaya başlayır. Aslında Ramazan geldiği zaman insan öz fitretine dönür, kimliğine dönür. Niye? Çünkü biz galu bela aleminde Rabbimize, Rabbimizin verdiği bir sual karşısında lestu bi rabbikum galu bela, ben sizin Rabbiniz değilim dediği zaman babamız Adem'in sülubundan götürülmüş nesili, beli ya Rabbi sen bizi yaradan, bizim rezzakımızsan, bizi var eden sensen, yoktan var eden sensen ya Rabbi. Söz veririk dünya geldiğimiz zaman sana kulluk edeceği. Ramazan bak böyle bir süfrenin adıdır ki ilahi ziyafet. Yeryüzünün dört bir tarafında Rabbimiz rahmetiyle tecellidir. Ben arzum, niyazım budur. Bir cümle diyeyim, sözü yine size veririm. Buyurun. Aslında idareçi siz istediğiniz zaman yönetme hakkına sahipsiniz. Ümit ediyorum ki her bir düşünen insan, tefekkür eden adam diyecek ki Allah'ım mende esmasını yaradıp, yani en güzel isimleri Ramazan ayında mende tecelli etsin. Bakın bu kulluk şuurunun derinleşmesi ve gerçekten tefekkür alemine insanın kadem basarak ilerlenmesi bize şah damarımızdan yakın olan Rabbimize üst tutup gittiğimiz zaman şuurumuzda bu olacak. Rabbim mende yarattığı esmasını ben ortaya çıkarmalıyım. Bunun için çok büyük bir ahlaka ihtiyacımız var. Beyh söylediği, okuduğu kardeşimizin Kur'an-ı Kerim'in ayetinde hikmet budur oruçla bağlı. لَعَلَّكُمْ تَتَّقُونَ Yani bir sureyle Rabbimiz esinde bize üç büyük hikmeti ifade edir ki inşallah yakın sohbet esnasında bu hikmetlerin üzerine gelecek. Danışacağız, vaktimiz var. Allah devletimizi korusun. Space televizyasını da mükemmelsin ki bizim için devletimizin kaygısıyla bu şeraiti yaradıblar. Mükemmel bir başlangıç oldu ve nimetlerin sahibini tanımak için yaradana yaradılmış kul olarak kulluk edebinden məharətlə istifadə etmək üçün bu fürsəti Ramazan ayında değerlendirmek imana bağlıdır. Rıza müəllim də danışacaq. Ancaq xanım redaktor mənə deyir ki, sponsor vaxtıdır. Və bu arada deyim ki, bu çaydan içim. Bu çay sponsor çayı deyil. Bu çay Seyid Cəmalın İnamın Işığındakı çayıdır. Ona göre rahat şekilde çaydan da için. Sonra bir de bakarsınız ki, imsak vaxtı geldi. Çatda deyəcəksiniz ki, Seyid bizi az saxladı burada. Buyurun, təqdim edə bilərsiniz sponsorumuzu. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Təşəkkür edirəm xanım redaktor. Xüsusi olaraq gecənin bıçağında böyük fədakarlıq göstərən İnam komandasına, hər bir üzvünə canı könüldən minnətdaram. Çünki bu Ramazan ayı boyunca dövlətimizin himayəsi ilə, Allahın izni ilə yaradılmış bu mümbit şəraitdə gecə və gündüz bilmədən fədakarlıq göstərəcəksiniz. Allah sizinlə olsun. Allah bütün komanda üzvlərimizə güc və qüvvət ehsan etsin. Ən böyük savab işlərdən biri də elə Ramazanda, Ramazanın işığında İslamın doğrularını, Ramazanın fəzilətlərini cəmiyyətə, topluma çatdırmaqdan ibarətdir. Ayrıca olaraq halallığına inandığım, etibar etdiyim, xüsusi olaraq Ramazanda, imsakda sevə-sevə istifadə etdiyim cənnət ət məhsullarıdır. Cənnətin dəyərli rəhbərliyinə, inanslı komandasına canı könüldən təşəkkür edirəm, minnətdaram. Allah halal ruzilərini xeyirlisiyle bol qərar versin. Ayrıca olaraq imsaka doğru, sübhün erkən çağında, mələklərin belə bizi seyr etdiyi bu məqamda bütün xalqımız üçün, ağa müəllim, belə bir dua edirəm ki, Allah təala bütün xalqımızın halal ruzisini sağlam canla, xeyirlisiyle çoxaltsın inşallah. Bəli, Rıza qardaşım, Ramazanın fəziləti, Ramazanın üstünlüyü. Söz sizin olsun. Sizin ilk öncə mən də sizi və ağa müəllimi, bizi izləyən dəyərli izləyicilərimizi
mübarək saatlerde, mübarək günlerde salamlayıram. Aleykümselam. Mən elə düşünürəm ki, mən bu verilişdə qonaq deyiləm. Çünkü sizin de vurğuladığınız kimi biz artık illerdir inamın ışığında. Tamam düzülsünüz siz. Bəli, Rəbbimizin kəlamını, kəlamıyla yola çıxmışıq. Bugün aslında o məsuliyyəti anlayaraq ve şərəfini duyaraq təkrar sizə təşəkkür etmək istəyirəm ki, söz olaraq bizə də Allah razı olsun. Söz demək imkanı verirsiniz. Əslində sizlərin qarşısında, həm idarəçimiz, həm sizi kimi şəxsinasının qarşısında hər hansı bir söz demək bir imtihana bənziyir. Allah hər hansı bir qüsurum da olsa üzrü sayasız. Ağa müəllim daha geniş və ətraflı bu ayın fəziləti haqqında danışdı. Biz fəzilət deyərkən biz elə Quran-ı Kərimə yenə başvursaq, Uca Rəbbimizin Quran-ı Kərimdə yeganə adı çəkilən bu aya daha üstün edən, başqa aylardan fərqli qılan səbəblərdən də biri məhz bu Ramazan ayının Quran-ı Kərimdə adın çəkilməsidir. Yeganə aydır ki, bu ayda Quran-ı Kərimdə adı çəkilir və bu aya özəllik qatanı da məsələ bu ayda Quran-ı Kərimin nazil olmasıdır. Və digər ibadətlərdən fərqinə baxsaq, görürük ki, Rəbbimiz digər ibadətlərdə hər hansı bir əmri icra etməyi bizlərə buyurur. Məsələn, namaz qılın və yaxud da ki, digər məsələ zəkat verin, əmrin icrası olunur. Amma Ramazana baxdığımız zaman bir əməlin tərkinə görürük ki, Allah tərkini bizdən istəyir. Yəni, nəinki icra etmək, tərkini istəyir. Məsələn, hər hansı bir qadağalardan çəkinməz və s. Əslində, insan bu aylarda nələrəsə yox deməklə mənəvi cəhətdən yüksəlişə doğru yönəlir. Nəfsini tərbiyə edir. Bəli, nəfsini. Çünki insan həm ruhdan, həm nəfsdən ibarətdir. Biz digər aylarda Allahın istədiyi kimi bəzən ola bilmirik. Çünki nəfs daşıyırıq. Amma bu ayda insan bir mələkləşmə halına yüksəlir. Bu ayda insan öz fitrətinə dönür desək yanılmarıq. Çünki insan dilinə, gözünə, bütün ruhuna, bütün vücuduna nəzarət edir, fitrətinə dönür. Bəli, bu da elə Allah Rəsulunun bir hədisinə desək, müsəlman o şəxsdir ki, əlindən, dilindən başqası amanda qalsın, yəni ziyan görməsin. Həqiqətən də bu Ramazan ayındakı bir müsəlmanın halına baxanda görürük ki, Allahın istədiyi bir müsəlmanın halı görürük. Dilinə nəzarət edəcək. Niyə? Çünki oruç tutub, gözünə nəzarət edəcək. Doğru. Nə üçün? Çünki oruçludur, qulağına və nəinki belə deyək, mədəsinə gedəcək yeməklərə, təamlara diqqət etdiyi kimi, bəli, həm də ağzından çıxacaq sözləri də diqqət etməlidir. Bizim bir dostumuzun gözəl bir sözü vardı, deyir ki, biz necə ki, yediyimiz yeməklərin halalına diqqət ediriksə, dilimizdən çıxan sözlərin də halalına diqqət etməliyik. Bu ay bizim bax o baxımdan bizi bir mələkləşmə halına qaldırır və Quran-ı Kərimdə bir ayda Rəbbimiz buyurur ki, "Ləqad xaləqnə insənə fi əhsəni təqvim." Biz insanı ən gözəl bir şəkildə yaratmışıq. Bax bu Ramazan ayında olan insan o ayənin sanki bir təcəllisi. Mükəmməl, maşallah. Gözəl də danışırsan, rahat danış. Yaradılmışların ən üstünü, könüllərin sultanının mübarək kəlamlarını söylədin və salam olsun Məhəmməd-i Mustafa'ya, salam olsun onun mübarək ev xalqına, salam olsun siddiklərə, sadiklərə, müttəqilərə, salam olsun Uhudun, Bədrin, Xəndəyin, Kərbalanın, Çanaqqalanın, Qarabağ şəhidlərinə, salam olsun qazilərimizə, salam olsun bu an ekran qarşısında bizi izləyən yüz minlərə. Xanım redaktor, buyurun. Ramazan mübarək olsun. Allah millətimizi, dövlətimizi qorusun. Amin, dualarımız qəbul olunsun bu gözəl ayda. Amin. Hər birinizə salamlayıram və sizə belə bir sualım var. Südəmər körpəsi olan qadınların oruç tutması nə dərəcədə doğrudur? Yəni tutması mütləqdirmi və əgər belə deyim də tutmazsa onda onun zəkatını verməlidirmi? Təşəkkür edirəm. Allah bütün körpələrimizi atalı, analı yaşatsın. Şəhidlərimizə rəhmət etsin. Bu arada bir dua edeyim, fürsət olaraq dəyərləndirim. Çünki xanım redaktor deyir, çoxlu övladı olmayanlar da dua istəyirlər. Allah Taala övladı olmayanlara bir nütvə sudan övlad ehsan etsin. Amin. Bu Ramazanda ediləcək və bu an edilən dualar hörmətinə. Buyurun, ağam əlim. Ona bənzər artıq onlarla sual var. Biz ümumiləşdiririk sualları. Təbii ki, Ramazan ayında, bu mübarək ayda ən böyük xeyir əməllərdən biri bizim tutacağımız oruçdur. Oruç ibadətlər içərisində ən uzun zikir sayılır.
Ve bu da bir ayı ile sabitti. Beyh Rıza Müellim de söyledi ki, Ramazan boyunca biz sadece elimize, dilimize, gözümüze oruç tutturmayacağız. Biz topyekun olarak bedenimize bu güzelliği getirmeye çalışacağız. Ancak bazı insanlarımız var ki, bu xeyirden mahrum kalmak istemirler. Hatta süt emer sahibi olan analar bile bu büyük fəzilete necə nail olmanın yollarını aktarırlar. Ancak unutmayaq ki, Rabbimizin üzürlü saydığı insanlar arasında o analar da siyahıda adları var. Bilsinler ki, Rabbimizin defterinde onların adı var. Bir kadının en büyük kahramanlığı ana olmasındadır. Büyük bir lütfdür bu. Yani üzülmesin. Heh. Ama inançlıdır halkımız. Görürsün mü bacımız, anamız kimse ısrarlı olarak ki ben, sanki məyus olur ki, ben tutmayacağım sen, ben ne edeceğim? Bu milletin, bu müminin baharından sanki nesibini almamış gibi danışır. Heh. Hansı ki bu milletin əslində belə analara ihtiyacı var ki, onlar yetiştirdikleri, terbiye ettikleri, büyütleri, iyidler Qarabağı fethettiler. Doğrudur. Qarabağın zülmətini nura çevirdiler. Ayakları koydukları yeri gülün gülüstanına çevirdiler. Həm də olsun o bayraqsız kalan yurdumuzu bayraqla zənginləşdirdiler, zinətləndirdiler. Sualımıza konkret gəlincə söyləyək ki, hamilə xanımların, süd əmər anaların, yəni evlatları olan analar, eyni zamanda yaşlı qocalar, nənələr, babalar, xəstə olanlar, eyni zamanda xəstə, o xəstə ki, onların uzun illərdir, xroniki bir hal alıb, yəni oruç tutmaları gerçəkdən imkansızdır və həkimləri tərəfindən oruç tutulma deyə bir, tutma deyə bir əmirləri var. Açığı burada da bəzən söyləyək, bəzi həkimlər var ki, onların dinə, imana, Qurana karşı bu kadar çok hassasiyetleri olmayabilir. Belə həkimlerin yok. Hakikaten oruca değer veren, Rabbi tanıyan həkim Allah'ın El-Həkim isminin təcəllisidir. Elmi mehrabında duran zatdır. Belə həkimlerimizin təbii ki tövsiyelerine yani kulaq, inanslı olması daha təqdir olan kulaq asacağıq və dinleyəcəyik və eyni zamanda da eğer oruç tutmağa gücümüz çatmırsa bəyəxları Yutiquna kəlməsini işlətdi ki, yüzləri çatmadığı zaman tam miskin, bir miskinə onlar fidiyə verəcəklər. Bir gün ərzində, necə ki, məsələn, səhər axşam bir sahur iftar zamanında yemək yeyirik, həmin yeməyin müqabilini biz bir fəqir insana yönəldəcəyik. Bununla da o böyük məsuliyyətin altından çıxmış olacaq. Azı doyuzdurmaq. Amma digər o müsafirlərimiz geri qayıtdıqları zaman mukim deyirlər, öz kətlərinə və yaxud da şəhərlərinə qayıtdıqları zaman, günbəgün oruç tutmağa çalışacaqlar günbəgün. Eyni zamanda xəstəlikdən də Rəbbim şəfa nəsib eləsin. Onlar da sağaldıqdan sonra öz oruçlarını günbəgün tuta biləcəklər. Allah qəzalarımızı cəza qərarını verməsin inşallah bu gecə hörmətinə. Bir də xanım redaktor deyir, elə bu an bir bacımız da, anamız da soruşur ki, mənim övladım 4 aydır ki, hamilədir. Çünki elə danışdığınıza dayanaraq sualı verim. O necə, oruç tuta bilərmi? Eyni ilə bayaq söylədiyim kateqoriya... Yəqin ki, hamiləliyin yeni olduğuna görə belə... Hamilə xanımlar bu kateqoriya aiddir. O doğru onlar aiddir. İki canlı sayılır. Ona görə doğru, düzgün bəslənməlidir. Bəzi onlar bizim müəyyən vitaminlər atırlar, dərmanlar qəbul edirlər. Vaxtı-vaxtında onlar öz bəslənmələrinə, qidalanmalarına diqqət yetirsinlər. İnşallah zaman gələr, an olarlar. Onlar da evlatlarına sürdürər. Yerinə yetirərlər. Vaxtı gəlib çatdıqdan günbəgün qəza edənlər. Amin. Allah Teala o evlatları da qəzasız, xətasız öz ata və anasına bağışlayıb bu dünyaya boylanmasına ehsan etsin. Amin. Buyurun xanım redaktor. Axşamınız xeyir olsun. Hörmətli aparıcı və qonağınızı da salamlayıram. Mən demək istəyirdim ki, mən namaz qılmıram, dua eləyənəm, ağlım kəsən gündən Allahımı tanıyan insanam, çalışıram ki, heç vaxt yalan danışmayayım, uşaqlıqdan indi ola bilərdi, cehillik, uşaqlıq ola bilər, çalışıram əyriliyi eləməyəm, bununla belə oruç tuturam. Mənim orucum qəbul olur, yoxsa yox, namaz
kılmadığıma göre. Allah kabul etsin. Mən her zaman canlı efirdə bunu söyləyirəm. Belə imsaka doğru da ruhu məqamımızın bir rahatlığı üçün də söyləyim. İllərdir ki, müəllif olduğum inan verilişində siz də qonaq olaraq şahid olmuşsunuz çox. Bəzi izləyicilərimiz həqiqətən də inama etibar edirlər, etimad göstərirlər. Mən bundan çox məmnunam ki, Azərbaycan dövlətinin bütövlüyü uğrunda, mənəvi, mədəni irsimizin insanlığa çatılması yolunda mücadiləmizə inananlar var. Artıq bu 100 minlərə keçməkdədir. Amma bəzən insanlarımız sanki istəyirlər ki, biz onları rahatlayacaq elə ifadələr işlədək ki, və onlar desinlər ki, baxdınız mı inamda, bax, filan ilahiyyətçi söylədi. Təbii ki, Azərbaycan xalqı inaslıdır. Azərbaycan xalqı imana silah kimi sarılmış vahid, vəhdət bir ordu olduğunu 44 günlük haqlı savaşımızda və ondan sonra antiterror tədbirləri zamanı Müzəffər Alıbaş komandanımız İlham Əliyev cənablarının qətiyyət və iradəsi ilə onun ətrafında o birliyi gördük. Amma İslamın özünün öz hökmləri var, İslamın gətirdiyi qaydalar var. Amma biri də var, biri var heç etməyəsən, biri var edəsən. Rıza müəllim, söyləyin, söyləyin. Seyyidim, bunlar hər ikisi ayrı-ayrıqda bir ibadətdir, Allahın vacib etdiyi bir əmirdir. Namaz ibadəti bir öz-özlüyündə tam başqa bir ibadətdir. Ümumiyyətlə, o dəyərləri bir-birindən qarşılaşdırmaq olmaz. Allahın başqa bir əmridir, oruc ibadəti başqa əmridir. Amma bir insan namaz qılmırsa, onun orucu qəbul olmaq demək haqqımız da yoxdur. Çünki belə deyək, kimsə də hökmü verə bilməz. Bəli, verə bilmərik. Əgər o insan oruc namaz qılmır, oruc tutursa, biz ümid edək və dua edək ki, inşallah oruc da bir gün o körpü olar, inşallah o namaza da başlayar, Allah qəbul edəsin inşallah. Yəni biz də Allahın yerinə hansısa bir hökmü verə bilmərik, hökm sahibi odur, güc və qüdrət sahibi də yaradandır. Xanım redaktor söyləyir, çoxlu suallar var. Hə, buyurun, mənim öz sualım da vardı, artıq yüzlərlə sual var. Buyurun. Salam, Ramazan ayınız mübarək olsun. Mənim sualım gecə namazı ilə, yəni təravih namazı ilə bağlıdır. Hədislərdə bildiyimiz kimi 800 rükət qıldığını bilən Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sadəcə olaraq 2-2-mi, 4-4-mi necə qılındığını dəqiq zəhmət olmasa mümkündürsə izah edərdiniz. Allah sizləri qorusun. Cümləmizdən təşəkkür edirəm. Buyurun, ağa müəllim. Təbii ki, təravih deyilən bir namaz rahatlana qılınan namaz mənasına gəlir. Sevgililər sevgisi aleyhissalatü vesselamın dövründə xüsusən Ramazan ayında gecə ibadəti adında məşhur olub və məlum səbəbdə özəlliklə ikinci xəlifənin Həzrət Ömərin dövründə bu indi qıldığımız formuya gətirilib. Çünki Peyğəmbərimiz aleyhissalam Ramazan gecələrini bir neçə dəfə məsciddə əda etdiyi zaman səhabələr onun yanında onu təqlid edib, arxasında durub namaz qılmağa cəhd göstəriblər və Peyğəmbərimiz aleyhissalatü vesselam sonra bu namazı fərqli şəkildə, bəzən evdə, bəzən məsciddə əda eləməyə çalışıb. Çünki hətta bir hədis şərifində söylür ki, əgər belə davam etsə, bu vacib olardı, ümmətim tərəfindən qəbul olunardı. Fəlsəfəsini ortaya qoyur. Ancaq qardaşımızın verdiyi sualın içərisində belə bir anlam var. 2-2-mi qılınsın, 4-4-mi qılınsın? Ümumiyyətlə, daha çox sünnə namazlarının, nafilə namazlarının biz 2-2 qılındığını şahid oluruz. Ancaq hökum deyildir, elə mi? Yoxsa? Bəli. Hökum deyildir də? Yox, elə bir hökum yoxdur burada. O bir nafilə namazdır. Yəni, bəyəniləndir. Bəli, bəyəniləndi, nafilədir. Hətta belə deyək ki, Ramazanın günüzünü Rəbbimiz orucla, gecəsini də fərqli ibadətlərlə keçirən adamları bir hədis-i şərifdə sevgili Peyğəmbərimiz bu şəkildə söylüyor ki, inanaraq, ehtimad göstərərək, oruç tutub, gecə-gündüz ibadət edən insanların günahlarını Rəbbimiz bağışlayar. Bu hədisə uyğun olaraq inanan adamlar çalışırlar ki, Ramazan ayının hər dəqiqəsini, hər saniyəsini bərəkətli keçsinlər. Və gecəsindən də yararlı. Dəyərləndirsinlər. Allah razı olsun, layiqli bir cavabda. Ümumiyyətlə, Ramazan ayı gəldikdə mən düşünürəm ki, hər hansı bir ibadət
Yaradanla bende arasında sistemli rabitəyə bir təkan verirsə, onun ruhu məqamının azadlığının təminatına çevrilə bilirsə, imanını təzəliyə bilirsə, sevgi, ilahi eşq duyğularını deyir. Mənim daimi bir ifadəm var, köşə yazılarımda da yazırdım. İlahi eşqin şərbətini istinsə sən aşıqsən. Ramazanda aşıqların qovuşduğu bir məqamdır. Bu məqama yüksəlmək üçün ibadətin namazdan, oruz və digər hökmü olmayan, bu bəyənilən ibadət formaları, öncə söylədiyi xeyriyyəçilik, yardımlaşma, bax bunlar hamısı məncə elə həm də nəfsin tərbiyəsinə xidmət göstərir, həm də mənəmlikdən xilas yolu üçün bir xəritədir. O xəritəyə boylansa onu görəcək. Əgər insan Ramazanda bir ay boyunca qibət etməyəcəksə, yalan danışmayacaqsa, qul haqqına girməyəcəksə, yardımlaşmağı bacaracaqsa, küsülürsə barışacaqsa, halallıq verəcəksə, bu elə imanın təzələməsi prosesidir məncə. Bu prosesi artıq bu andan inamın ışığında düşünürəm ki, biz izləyənlər daxil start verdik. Xanım redaktor deyir, yüzlərlə artıq suallar var. Hətta biz düşünürdük ki, bizim anonsumuz da getməmişdi. Biz fikirləşirdik ki, yəqin ki, izləyicilərimiz bilməyəcək. Demək ki, imana silah kimi sarılan Azərbaycan dövlətinə sevdalı olan inaslı xalqımız yatmayıb imsaka doğru oyaqdırlar. Buyurun, xanım redaktor. Salam, mən sizə bir sualım olacaq da. Mən orucumu tutandan sonra yatsam, orucum ya batır olmaz ya pozulmaz ki, orucun hallarda pozulur. Allah razı olsun. Belə sualları biz niyə qoşuruq? Xanım redaktor mənə deyir, mən də buradan işarə verirəm. Artıq onlarla gənclərimiz var ki, həqiqətən də bizim bu marifləndirmə işimizdən bəhrələndiyinin şahidi oluruq. Və bu israrlı olaraq buna bənzər suallar ünvanlayıblar. Zaman. Orucu batıl edən biz belə deyək, sıralamaya baxsaq, burada belə bir maddə yoxdur ki, məsələn, bir insan səhər sahurda qalxdıqdan sonra daha sonra yatsın, bu orucu batıl edir. Xeyr, belə bir şey yoxdur. Orucu batıl edən yemək, içmək və s. digər göstəricilər var. Bu ki, orucu batıl etməz və inşallah belə deyək də rahatlıqla istirahətini edə bilər. Orucu batıl etməz. Bir də xanım redaktor mənə söylür ki, Tibb Universitetinin tələbəsi söylüyür ki, biz praktika üçün gedirik, meyitlərə baxırıq və oruclu halda əl vura bilərikmi? Bu çox düşündürücü sualdır. Mənim özümü də çox düşündürür. Xeyr, burada heç bir problem yoxdur. Ağa mən? Deməli, bizim gələcəyimizin... Yox, gələcəyin həkimləri... Çox üzr istəyirəm, xanım redaktor deyir ki, o gəncimiz... Deyir ki, dərmanların qoxusu burnumuza gedir. Baxın, Rıza müəllim söylədiyi kimi, orucu pozan amillər var. Bəli. Konkret olaraq yeməkdir, içməkdir, bağışlasın insanlarımız cinsiyyət münasibətdir. İslamın hökmü. Bəli, bunlarla yanaşı bir də bu maddələrə yaxın maddələr var. Məsələn, qatı toz olan bir yer və yaxud bəzi qoxulu olan bir yerlər, tüstülü olan bir yerlər. Bunlardan çəkinmə göstərilir ki, bunlardan uzaq olunmalıdır. Amma elə insan ola bilər ki, onun adamın işi tozun torpağın içərisindədir. Daş yonmaqla məşğuldur. Bu insan işləməli, ruzu qazanmalıdır. Eyni zamanda bayaq söylədiyiniz kimi, gələcəyimizin həkimləri praktik olaraq bəzi əzalarla, bəzi belə deyək, gələcəyə aid olan təcrübə olaraq bəli, təcrübələri keçməlidirlər. O nəyəsə toxunmalıdır, nəyəsə götürməlidir, aparmalı və bilmək lazımdır ki, xeyr, bunlar orucu pozmur. Əsl orucumuzu pozan, əsl orucumuzu zədəliyən əslində bizim içimizdəki olan kinimiz, nifrətimiz, həsədimiz, elədiyimiz qeybətlərdir. Orucu zədəliyən bu amillərdir və təbii ki, zahiri amillərdən biz canımızı qutara bilirik, amma batini o şərtlərdən qutarmaq üçün bunun mübarizəsini və mücadiləsini etmək lazımdır. Doğrudur, şeytanın əli qolu bağlıdır, amma vəsvəsə etmə imkanı var. Şeytan bir yönü ilə şeytanlaşdırdığı insanlar var. Bağışlarsınız, iki ayağın üzərində gəzən və insanları günaha təhrik edən, harama təhrik edən və bu cür təhriklərdən canımızı qutarmaq və o insanın özünü xilas eləməyin
duasını eləyib, o insanı islah üçün Rəbbə yalvarıb, Allah'ım bu zavallı qulları islah elə, doğru yola yönəlt. Və beləcə biz yaxşı mənada bir dəvət işini, yaxşıya əmir, pislikdən də çəkindirməyi yerinə yetirmiş olarıq. Allah razı olsun, gözəl bir cavabdır və elə İslamın qayəsi də budur. Ramazan fürsət ayı olaraq həm də tövbə ayıdır, bağışlanma ayıdır. Əgər şeytanlar zənzirdədirsə, cənnətin qapıları taybətay açıq, cəhənnəmin qapıları bağlıdırsa, hədislərin işığında təbii ki bunu söyləyirik, biz bunu dəyərləndirə bilmiriksə, demək imanımızda bir naqislik var. İnşallah Allah Teala bütün xalqımızı bağışlasın. Allah Teala tövbələrimizi qəbul etsin və inanıram və təmənna edirəm ki, səbəbini Cənab-ı Haqdan umaraq, oruçdan bütün sevdalı aşiqlərimizin oruç və namazlarının qəbul olunmasında onların nəfslərinin tərbiyə olunması üçün böyük bir mücadilə verəcəklər. Qeybətdən, yalandan, qul haqqına girməkdən, rüşvət verməkdən, rüşvət almaqdan və qonşunun haqqına girməkdən. Yəni bunu sadalamaqla bitməz. Adi yolda gəlirsən, qarşındakı avtomobil bir də baxırsan ki, təmizliyə rəayət eləmir, küçüyə nə satır, gözəl şəhrimizi çikləndirir. Yəni bu da elə ən böyük günahlardan biridir. Və bu Ramazan ayınca mən düşünürəm ki, imanımızın təzələnməsi üçün, Allahın qəzəbinə səbəb ola biləcək hal və hərəkətlərdən mühafizə olunmamız üçün Ramazanı dəyərləndirməliyik ki, bir tərbiyə məktəbi olaraq. Ramazan həm də bir tərbiyə məktəbidir. Evet. Bu arada xanım direktor deyir, yüzlərlə səsli mesajlar var. Ancaq verilişimizin tək bir sponsoru var. Və bunu da bildirim ki, mən Ramazanda digər sponsorları da mənə bildirirlər, qəbul edəcəksən mi? Belə suallar var. Ramazanda digər sponsorları da biz, digər aylarda yox, Ramazanda biz qəbul edirik. Buyurun xanım redaktor, halallığına inandığım və etibar etdiyim cənnət ət məhsullarını təqdim edə bilərsiniz. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosları yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosları ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosları sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsor olan Cənnət Qalbasa və Səslərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. Gecənin bıçağında böyük fədakarlıq göstərən bütün inam komandasına və kamera arxasında əyləşən operatorumuza, rejissorumuza, səs rejissorumuza, xanım redaktorun özünə, digər heyətin hər birinə, İkinci mərtəbədə fədakarlıq göstərən bütün Space televiziyasının əməkdaşlarına təşəkkür edirəm. Allah Teala hər birinizdən razı olsun. Ancaq bilirsiniz, bu imsaka doğru bu anda, bu çağda, mələklərin belə seyr etdiyi bu məqamda, Quran-ı Kərimin nazil olduğu bu mübarək ayın birinci günündə ən böyük təşəkkür Qarabağın xilaskarı, Qarabağın fatihi İlham Əliyev cənablarına düşür. Çünki İlham Əliyev cənabları ölkəmizdə milli, mənəvi, dini dəyərlərimizin, mədəni irsimizin, inanın, himayətçisi olmasaydı, təsbihkeşi olmasaydı, Seyid Cəmal efirdə 5 dəqiqədə olmazdı və Ramazanın fəzilətlərini və belə nurlu, işıqlı ilahiyyətçilərimizlə sizə çatdıra bilməzdik. Ona görə haqqı ilə mən təşəkkür edirəm. Ağa müəllim, həm də bir haqqı tanımaq, haqq sahibini tanımaq. Biz haqq sahibləri deyəndə sevgili vətənimizdə müqəddəs şəhid doğmalarını deyirik. Şəhid yarlarını, şəhid analarını, şəhid atalarını, qəhrəman qazilərimizi deyirik. Bu ayda biz danışacağıq paylaşma ilə bağlı, yardımlaşma ilə bağlı, qapıları döymək, biz sizə borçluyuq demək. Elə könüllərin həm də sevinməsi üçün mübarək səbəb deyilmi? Bir də bu Ramazanda könülləri sevindirmək də bir ibadət forması deyilmi? Bax, sualım belədir sizə. Könülləri sevindirmək bir ibadət deyilmi? Könülləri qazanmaq böyük bir ibadətdir. Könül dediyimiz zaman Ramazanda əslində, bəyək söylədiniz, Ramazan bir məktəb, ilahi bir məktəb.
Əslində, qəlbləri dərgah halına gətirən bir məktəbdir. Proqramı özündəndir, planı özündəndir. Özü ilə bərabər feyiz gətirib. İnsana diriliş, ab-ı həyat suyu gətirib. Bir ziyafət qurub Rəbbimiz deyir ki, qullarım, gəlin, səslənir kitabında. Ey iman edənlər deyir, qəlbində iman ışığı yanmış insanlar. Mənə güvənən, etibar edən, etimad edənlər deyir. Rəbbimiz onlara səslənir. 8 milyard insanın içərisində həqqi mənası ilə Rəbbimizə inanmış insanlar Ramazan ayında o rəyyan qapısından keçməyin mübarizəsini edəcək. Və burada önəmli olan bir məsələ var ki, madam Rəbbimiz cənnətin qapısını açıb, rəyyan qapısını açıb, tövbə qapısı açıqdır, onda deyəcək Allahım, sən də mənim könlümün qapılarını sonuna qədər açkinən, oradan kini, nifrəti uzaq etkinən, mənə elə bir sevgi, mənə elə bir eşq, mənə elə bir xidmət şuuru nəsib elə ki, mən qarşındakı insanların könüllərinin coğrafiyalarını fəth eləyə bilim. Bəli, gəlin, Ramazan ayında bir vəd eləyək. Özəliklə bu cümləni söyləyək. Mən Ramazan boyunca heç səsimin tonunu qaldırmayacağım. Bu, bizim Rəbbimizə verdiyimiz bir vəd olsun. Güzel çağırışdır. İki, bəy və xanım, keçən il bunu söyləmişdik. Bir araya gəlsinlər, desinlər ki, dəyərli xanım, ailəmizə bəzən yük olur, bəzən huzurumuzu aradan aparan bir şeylər olur. Nə olar? Gəl mənim bir qüsurumu sən söylə, o qüsurdan mən vaz keçəcəm. Həm də gəl halallaşaq bir qüsur da, söyləsin. Bir qüsuru da mən sənə söyləyim, sən də o qüsurdan vaz keç. Gəlin, bugün söz verək. Söz verək ki, hər gün bir günaha görə Rəbbimizə yönələcək, o günahı yerinə yetirməyəcək. 365 gündən sonra 365 günah bizim əməl dəftərimizə düşməyəcək. Üç, halallaşaq. Bugünə qədər qırdığımız qəlblər var, incitdiyimiz insanlar var, haqqına girdiyimiz adamlar var Allah rızasına. Artıq nəfsimizin istək və arzu onun təmayüllərini bir tərəfə buraxıb, o yeddi başlı əcdahaya qarşı böyük bir mübarizə eləyək və mübarizəmizin başında iradə tərbiyəsini, gerçək səbirə sahib olaq, deyək Allahım, sənin qapına gəldik, güc nəsib elə və beləcə o incitdiyimiz insandan halallıq alaq. Əgər biz incitdiyimiz insandan halallıq almırsa, qibətin etdiyimiz adamlardan halallıq almağı bacarmırıqsa, inanın bu kainata yerləşməyəcək böyük bir mədəniyyətin, feyizin əslində söylədiyimiz ilahi məktəb olan Ramazan ayının içərisindən biz o qədər bərəkət ala bilməyəcəyik. Çünki Allah-u Teala üçün bir qul o qədər önəmli, o qədər dəyərlidir. Allah razı olsun. Yuxunuz gəlmək arada. Gözəl bir, gözəl bir çağırış oldu. Buyurun. Sağ ol. Şükür qovuşduram. Mən namaz qılmıram, ancaq oruç tuturam. Hər ildə tuturam. Ha, istəyirəm namaz qılamam, elə bir kimsə madir ki, sən hələ hazır deyilsən. Ona görə namaz qıla bilmirəm. Başqa dinin nümayəndəsiyəm. Xahiş edirəm deyəsiz, mənim orucum tutur-tutmur. Yəni, oruc tuta bilərəm ya yox, amma hər ildə tuturam. Çox. Allah razı olsun, başqa dinin mənsubu olduğunu söylədi dəyərli, hörmətli bacımız. İnamı izləyən sevgili vətənimizdə Azərbaycan dövləti tolerantdır. Azərbaycan xalqı birlik və bərabərlik içərisində vəhdət halında əsrlərdir, bir arada yaşayır və biz 44 günlük müharibədə ölkəmizin vətəndaşları içərisində digər din mənsublarının da bu vətən adına və digər millətlərin də övladlarının Azərbaycan Respublikasının vətəndaşı olaraq bu vətən mənim vətənimdir deyə şəhid oldular. Və inamın ışığında da bizi inanırlar. Xam redaktor deyir ki, çoxlu sayda digər din mənsubları da var ki, digər millətin nümayəndələri olan Azərbaycan vətəndaşları var ki, inama inanırlar və bizdən cavab istəyirlər. Ağam, mən buyurun. Dəyərli seyidimiz, biraz öncə Rıza müəllim əslində bir suala bu yöndə bir cavab verdi. Bir də madam sual verilibsə, bir də fərqli bir tərəfdən məsələyə baxaq. Oruç, Qur'an-ı Kerimdə söyləndiyi kimi, sizdən öncəki ümmətlərə əmr olunduğu kimi, sizə də əmr olundu və yaxud vacib olundu, ya da fərz edildi.
ayəsindən dolayı biz görürük ki, oruç ibadəti sevgili Peyğəmbərimiz Aleyhisselatü Vesselam'ə əmr olunduğu kimi ondan öncəki bütün ümmətlərə, yəni babamız Adəmin dövründən başlayır. Qur'an-ı Kerim'de əyyam-ı bıyd deyilən bir anlayış var. Yəni bəyaz, ağ gecələ anlayışını verir və bu ayın 13-ü, 14-ü, 15-i təqribən ayın bədirləndiyi bir anı ifadə edir. Bir çox dövrlər olubdur ki, bəzi peyğəmbərlərin zamanında həmin günlər oruç tutulub. Yəni, həm də ona xüsusi bir anlam verilib. Digər bir tərəfdən biz Həzrəti Davud əleyhissalamın orucunu görürük. Peyğəmbərimiz belə bir orucu mədh eləyir və bir gün oruç tutur, digər ikinci günü bıraxır, tərk eləyir və beləcə Saum Davud ifadəsi keçir. Davud əleyhissalamın orucu və Peyğəmbərimiz onu təqdir eləyir belə bir orucu. Digər bir tərəfdən Həzrəti İsa əleyhissalamın, Həzrəti Musa əleyhissalamın 40 gün tutduğu oruçlar var. Yəni biz həm millət olaraq, biz millət sözünü günümüzdə biraz başqa cür işlədirik. Amma bizim İslamdakı millət İbrahim milləti, ehtiqadı olan, kökü olan, dərin anlayışlar içərisində olan bir xalqa millət deyilir. Yoxsa, bəli, bu dəyərlərə sahib olan millət millət olur. Və millət ifadəsi xüsusən İbrahim əleyhissalamdan, eyni zamanda biz bir ümmətin evladlarıyıq. Və Qur'an-ı Kerimə siz diqqət etdiyiniz zaman, iki surədə, böyük bir surədə Rəbbimiz Əyyuhənnəs olaraq başlayır. Yəni, Qur'an-ı Kerim əslində Allahla insan arasındakı rabitə ilə kifayətlənməz. Eyni zamanda Allahla insan və insan və insanlar arasında ünsiyyəti ortaya qoyur. Bundan dolayı, bəyək bir tolerantlıq kəlməsini də işlətdiniz ki, və bu gözəl ölkəmizdə, bu cənnət vətənimizdə bəli, digər inancın sahibi olan insanlarımız da var. Və əslində, Ramazan süfrəsi açıldığı zaman o qoxunu, o ətiri onlar da hiss edirlər. Hətta əsrlər bundan öncə belə, qeyri inancın içərisində olan insanlar belə, müsəlmanların oruç tutduğu ayda evlatlarına deyirmişlər ki, oğlum, qızım, bax, biləsən, ha, artıq müsəlmanlar oruç tuturlar, onların yanında siz yemək yemeyin, onların yanında su içməyin, hürmət göstərirlər, dəyər veriblər. Və inanırıq ki, bu bir böyük bir vəsilə olacaq. İnşallah. Kim oruç tutursa, kim namaz qılırsa, kim gözəl bir əməl edirsə, Qur'an-ı Kerim deyir ki, فَمَنْ يَعْمَلْ مِسْقَالَ زَرَّةٍ خَيْرًا يَرَى Zərrə miqdarında kim xeyr iş görəcəksə, onun müqabilini görəcəkdir. İnşallah, həm də gözəl bir cavabla bərabər gözəl bir çağırış oldu. Bir də bir məsələ var. Bizim xalqımız imanda israrlıdır. Namaz qılanı da, qılmayanı da, oruç tutanı da, tutmayanı da Rəbbini tanıyır, Peyğəmbərinə, onun mübarək ev xalqına sevdalıdır. Biz 2-ci Qarabağ müharibəsində də, 1-ci Qarabağ müharibəsində də xalqımızın birlikdə bu vətən, bu dövlət adına necə canlarını, qanlarını sipər etdiyini gördük və xüsusi olaraq 30 illi töhmətin üzərimizdə götürülməsi yolunda, haqlı savaşımızda xalq olaraq, xalqın bütünlüklə fərdlərinin istər arxa cəhbədə olsun, istər ön cəhbədə olsun, peşəsindən, tutduğu vəzifəsindən nasıl olmayaraq, o birlik halında o dəmir yumruğa çevrildi. Və bu gün də Ramazanda düşünürəm ki, xalqımız birlik, bərabərlik içərisində, vəhdət halında iman və etiqadla yoğrulmuş könül sahibliyi ilə Allaha qarşı yönəlmiş hər hansı bir zid, əməl və davranış, hal və hərəkətlər olubsa, onun üçün tövbə edəcək. Yadınızda olar, biz 8 il bundan öncə canlı efirdə deyirdik, bəlkə də bu gecə edəcəyimiz 100 minlərin duası ərşdə qəbul olacaq və Şuşada əzan oxunacaq. Və üstündən keçdi Qarabağın Fatihi, Qarabağın Xilaskarı, ərşdə Rəbbimiz seçdi İlham Əliyevin qətiyyət və iradəsi ilə dəmir yumruq, xalqın birliyi, vəhdəti Şuşada əzanımız oxundu. Sonra da yenə də sizinlə bir canlı efirimizdə söylədik, mən belə bir dua etdim ki, Xanın kəndində, xatırlayırsınız, Xanın kəndində, ya Rəbbim, bir hərbi yürüşün, hərbi paradın Müzəffər Alıbaş komandanımız, Allahın özünün seçdiyi Qarabağın Fatihi İlham Əliyev Cənablarının rəhbərliyi ilə onu bizə göstər
Ve onda da dedik ki, ekran karşısında yüz milyar, milyonlar amin deyin, erşte Rabbim ol desin. Ve ona göre de halkın inancının bütövləşməsi uğrunda belki de bu gece ediləcək dualar o Ramazanın ilk günündə daha keçərli olacaq. Xanım redaktor da bir sorudan mənə nə deyir? Suallar çoxdur, bunları kim cavablandıracaq? Xanım redaktor, bax bizim qarşımızda çay var, sizin də görürəm orada qarşınızda çay var, amma operatorumuzun qarşısında çay yoxdur. Bu qul haqqına girmək deyilmi rejissorumuz? Buyurun, növbəti sual. Salam, hər vaxtınız xeyir olsun inşallah. Ramazan ayınız xeyri gəlsin inşallah. Bütün müsəlman xalqına Ramazan ayı xeyir gətirsin, bərəkət gətirsin. Mənim sualım dəyərli ilahiyyətçilərədir. Yəni mən namazlarımı, qəza namazlarımı vacibat namaza baxmış, biraz tez-tez qılıram. Yəni bu bir xələl gətirər namaza, yoxsa gətirməz. Yəni namazlarım qəbuldur ya yox. Çox sağ olun, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Rıza müəllim, xanım redaktor deyir, Rıza müəllim niyə danışmır? Buyurun. Təbii ki, namazımızı, ibadətimizi icra etdiyimiz zamanda yəni tələsməməliyik. Bəli. Əlbəttə tələsməməliyik. Yəni Allah bizdən belə deyək, gözəl şəkildə, hüzurlu şəkildə ibadət istəyir. Bacımız da təbii ki, namazı batil olmaz, amma təbii ki, ardıcılıqda qorusa yaxşı olardı. Bax, sizə bir də bir söz deyim. Bu səhərin erkən çağında, mələklərin bizi seyr etdiyi bir məqamda mən hər zaman söyləyirəm ki, insanlarımız çox məmnunam. Buna görə dua edirəm. İnanın, gündə 2 rükət şükür namazı qılıram. Amma insanlarımızın bəziləri, hətta əksəriyyəti sanki mənəvən rahatlaşması üçün deyirlər, kaş inamda, bax o, seyidimizin dəvət etdiyi qonaqlar onların istədiyini desin. Amma kitab nə deyir və hədislərin ışığında könüllərin sultanı bizə hansı yolu göstərdi? Təbii ki, biz onu söyləyəcəyik. Xanım redaktor, buyurun. Xanım redaktor. Sabahınız xeyir. Sabah. Sizi narahat edən saatlar ayından da. Hacı, Allah bütün orucularımızı qəbul etsin. Bizim də oruclar onun içində. Oruc tuturam hacı. 2 ildir. Özüm traktorist adamam. Ehtiyacımı ödəmədikdən ötürü üzr istəyirəm hamımızdan. Əlimə su götürə bilmirəm. Mənim orucum batildir, yoxsa necə? Allah razı olsun. Əlimə su götürə bilmirəm deyir. Orucum batildir, yoxsa yox? Yəni, qorxur ki, su əlimə dəysə, dəs yəqin ki, orucum pozlar. Ya belə deyir, yani. Ya da ki, belə üzr istəyirəm. Yəqin ki, ehtiyacını ödəmək üçün. Yəqin ki, üzr istəyirəm, ayaq yoluna yəqin ki, gedəndə yəni ehtiyacını su istifadə edə bilmir. Yəni, sual tam anlamadım mən. Rıza müəllim, anladınız mı? Tam anlaya bilmədim. Yəni, adam ayaq yoluna getdikdə, çünki İslamın hökmlərini insanlara anladırıq və biz detallara qədər varırıq. Sudan istifadə edə bilmir ehtiyacını ödədikdə. Onu demək istəyir. Hər şey təmizlikdən başlayır. Bəli, təmizlik bağımından, bəli. Yəni, orucu batil edir, etmir. Yox, əsla. Yəni, adam ayaq yoluna getdikdə, özünü yumadıqda, məcburam çırpaqlıqda deyiləm, o orucu batil edir, etmir. Çünki belə onlarla sual var. Rıza mən buyurun. Təbii ki, yəni, əgər sual o cürdürsə, bir müsəlman təmiz olmalıdır, pak olmalıdır. Yox, əgər su yoxdursa, deyir, mən traktoristəm. Traktoristdir və sahədə filan yerdəyəm ki, o mümkünsüzdür, su yox. Elə bir ehtiyac olduğu zaman... Orucu batil edirmi? Eləməz, xeyr. Elə bir zaman, təbii ki, təmizlənmənin başqa yollarını axtaracaq, tapacaq, ondan yararlanacaq, istifadə edəcək. Biz niyə belə sualı daşıyırıq canlı efirə? Mən xanım redaktora tavşırmışam. Çünki mənə hər cümədən xanım redaktoru göstərir, yüzlərlə suallar var və o sualların içərisində biz baxırıq ki, bəzən 20 sual bir-birini təkrarlayır. Və indi xanım redaktor mənə işarə verir, siz bilmirsiniz, mən buradan başımla ona cavab verirəm. Onlarla buna bənzər suallar var ki, yəni insan ehtiyaclarını ödədikdən sonra əgər su yoxdursa, özünü yuya bilmirsə, orucu pozur-pozmur. İndi qardaşımız ədəbə dayanaraq sualı biraz üstörtülü verdi. Mən də ona görə bunu tam təhsilat ilə sizə söylədim ki, onlarla bu sualı ünvanlayan insanlarımız var. Yəni, yolda gedirlər, sürücülər var,
veyahut tikintide işləyirlər, məsafə uzaqdır, ya amma imanlıdırlar, etiqadlıdırlar, bu aya dəyər verirlər, bilirlər ki, bu ayda itayət və ibadət dolu Allahın onlara açdığı bu qapının bağlanmaması üçün nəyi də günaha girmək. Ona görə mən məcburam bu cür sualları canlı efirə daşıyım. Buyurun, xanım redaktor. Və sənin apardığın verilişi qəlbən təbrik edir, sizə burulmuşuq. Sizin o gözəl veriliş hamıya lazımdır. Qarşıda artıq Ramazan ayı yetişib. Ancaq mənim sizin o verilişi aparan din qardaşımıza bir sualım var. Mən biraz xəstəyəm, narahatam. Yəni, böyrəyimdə kisə var, ağrılar var. Bu da iğnəsi dərmansız mümkün deyil. Mən bunu necə eləməliyəm ki, mən bir ay xəstə tutum, yoxsa müalicəni aparım? Allah razı olsun, Rıza müəllim. Biz, ağaməm, biz adətən, indi həkimlər də olur bizim verilişimizdə, ilk verilişimizdir. Mən həmişə söyləyirəm və ilahiyyətçilər də söyləyirlər. Həkim ilə müraciət edəcək. Çünki bu məsələdə mən düşünürəm ki, şəri baxımından daha çox həkimin artıq o dediyimiz kimi inanslı, etiqatlı həkimin sözü daha keçərlidir. Yenə də buyurun. Cavabı siz verdiniz. Öncə biz dəyərli qardaşımıza şəfa diləyirik. Amin. Ramazanın şəfalı əlləri. Amin. İnşallah könülləri bir rəhmətə qovuşdurduğu kimi Rəbbim Şafi ismi ilə təcəlli eləsin. Xəstələrimiz hamısı şəfa tapsın. O da bir imtihandır. Bəli, belə yerdə bir müçtəhid sözü, bir də həkim sözü. Əslində, həkimin fətvası müçtəhid fətvasından ələm sayılır, yəni öndə sayılır. Malicəsini alsın, inşallah bir həkimlə danışsın, malicəsini alsın, Rəbbim şəfa nəsib eləsin, gün bə gün qəzasını eləyir. Allah razı olsun, bu arada Allah bütün xəstələrimizə şəfa ihsan etsin. Dərdinə last tapılmaz xəstəliklərə məruz qalan bütün xəstələrimizi Rəbbim yoxdan var edən gücü ilə şəfa versin. Amin. Ayrıca olaraq bizim qardaşımız, Faiq qardaşımız, Space televiziyasının baş rejissoru Faiq qardaşımız da xəstədir. Allahdan da ona tezliklə şəfa verməsini təvəqqə edirəm. Çünki Faiq Kərimoğlu inanslıdır, vətəninə, dövlətinə bağlı, imana silah kimi sarılan qardaşlarımızdandır. Ramazanda etdiyimiz dualar onun timsalında bütün ağrıya, acıya, xəstəliyə məruz qalanların üzərinə olsun. Buyurun, xan. Xanım redaktor bir də söyləyir ki, əziz ilahiyyətçi qardaşlarım, çoxlu suallardan ən başlıcası, biz niyyəti necə etməliyik, bu gecə niyyəti necə etməliyik? Yəni, artıq imsaka doğrudur, bəlkə də niyyət edənlər edib, amma yəqin bilməyənlər maariflənmək istəyirlər. Necə edəcəklər? Dəyərli seyidimiz, İkiniz də söyləyərsiniz. Tamam, niyyət bir devrim deməkdir, niyyət bir inqilab deməkdir, niyyət bir yönəliş deməkdir. Bəli. Yəni, niyyət elə böyük bir dəyərdir ki, insan onun vasitəsilə adətlərini ibadətə çevirir. İnsan niyyətinin vasitəsilə zəhməti rəhmətə çevirir. Bu baxımdan artıq biz Ramazanın gəlişi ilə, onun ayaq səsinin o takıltısı ilə biz niyyətlərimizi elədik, onun qarşısına çıxacağıq, Ramazanı evimizə alacağıq, bizim evimizi şənləndirəcək, ailəmizi bir araya yığacaq. İnsanlar bu süni bir ekranın qarşısında aciz qalıblar gerçəkdən. Əllərində götürdükləri telefon ekranından söhbət gedir. Evin içərisində 4-5 uşaq var, hərəsi əlində bir dənə telefon. Dedim, bir dənə televiziyanı deyərsiniz, buradan canlı efirdə xalqa xitab edirik. Deyəcəklər ki, adam oturub televiziyada xalqa İslamın doğrularını deyir. Buyurun. Gerçəkdən uşaqları hərəsi, bir evdə 4-5 uşaq varsa, hərəsində əlində bir telefon, hərəsində bir yerə artıq Ramazanın gəlişi ilə biz özümüzə gələcəyik, bir ailə olmağa başlayacağıq ki, bir araya gələk, gerçəkdən o Rəbbimizin lütfünü, ehsanını bir hiss eləyə bilək. Uzaqlaşdım da, sualı bilmirəm. Sual nə idisə, sualdan uzaqlaşdım mən. Arada yuxudan oyanmaq lazımdır, buyurun. Anam, mənim sizinə dəstək olaraq, niyyət əməldən daha dəyərlidir. Əgər bir insan
Həqiqətən, niyyətlər zaten əmələ görədir. Niyyət edərsə, ona həyata keçirməsə belə, o daşıdığı niyyəti görə savab verər. Sual bundan ibarət idi, səhvləmirəmsə, niyyətimiz necə idi? Yəni, bir insan istəsə Ramazanın ilk günündən ta 30 günündə niyyətini də edə bilər və yaxud da ki, elə hər gündə niyyətlənə bilər, niyyətini təzə edə bilər. Çünki Quran-ı Kerimdə Beyadə Rəbbimiz buyurur ki, ey iman gətirənlər, iman gətirin. Yəni, nəyə iman gətirin? O şeylərə ki, Rəbbimizə əhd bağlamışıq, Rəbbimizlə belə deyək, içdən, qəlbdən, ruhumuzla, sözümüzlə elə hər gündə niyyətimizi yenilənməyimizə bir işğalı olmaz. Təşəkkür edirəm. Bax, gənclik öz işini görür. Allah bütün gəncliyimizi qorusun. Siz yaddaşınızdan gəlmədi, amma Rıza müəllim dərhal söylədi. Xanım redaktor, buyurun. Sabahınız xeyir olsun, gözəl insanlar. Oruçluq bayramımızı təbrik edirik. Allah sizə can sağlığı versin. Seyid, yaxşı ki, varmışsınız, yaxşı ki, sizin kimi insanlar bu verilişi yaradıb, yaxşı ki, sizin kimi insanlardan baxıb hər şeyi öyrənirik, götürürük. Bir söz soruşum, Seyid, zəhmət olmasa sualımı cavablandırarsınız. İftarı açandan sonra dərman atmaq olar mı? Təşəkkür edirəm. Allah razı olsun bizə və komandamıza verdiyiniz dəyərə görə. Allah sizləri qorusun. Allah sizlərə şəfa versin. Ən böyük təşəkkür Azərbaycan dövlətinə, Azərbaycan dövlət başçısı İlham Əliyev cənablarına düşür ki, bunu deməyi özümə borc bilirəm bu mübarək gündə, mübarək günün ilk başlanğıcında. Çünki mənəvi dəyərlərimizin himayəçisi odur. Allah razı olsun. Və bir məsələ də var. İnsanlarımız illərdir biz söyləyirik. Amma görürük ki, yenə də zamanla yaddaşları təzələməyə çox böyük zəruri ehtiyac var. Bax, bunu mən hər dəfə illərdir ki, inamın ışığında görürəm. Buyurun, yenə də söyləyim. Təbii ki, əslində, iftardan sonra dərman atmaq istəyir. İftardan sonra dərmanını ata bilər, bir sıxıntısı yox. Dediyiniz kimi, bizim bir çox adamlarımızın əslində Ramazanla bağlı sualları ona görə bəzən təkrar və yaxud bir-birinə oxşar olur ona görə ki, ildə bir dəfə biz oruç tuturuq. Yəni, Ramazan ayını ona görə bəzən unudulan, yaddan çıxan amillər olur və onu xatırlamağa ehtiyac var. Siz də sağ olun ki, belə bir şərait yaratmışsınız. Allah razı olsun, Allah dövlətimizi qorusun və bu arada imkanlarından insanlarımız yararlanıb istifadə edir. Allah utandırmasın. Amin. Yadınızda olar illər bundan öncə ilk dəfə inamın ışığında ilk qonağımız siz idiniz. Belə bir dua etdik ki, Allahım bu yolda bizi utandırma. Əgər niyyətimiz vətənimiz və dövlətimiz adınadırsa, din-dövlət münasibətlərinin möhkəmlənməsi yolunda şəffafdırsa, Allah bizə kömək ol. Bu Amin. Mənim niyyətim olub və bu yolda da kimlərsə bizə əngəl olmaq istəyibsə, Rəbbimin izni ilə, Rəbbin ol deməsi ilə Azərbaycan dövləti və Azərbaycan dövlət başçısı Qarabağın fəaliyyəti İlham Əliyev cənabları mənəvi dəyərlərin birbaşa himayəçisi olduğunun sübutunu görmüşük. Sübutunu görmüşük ki, bu gündə inamın işığında, dünyəvi ölkə olan Azərbaycanda İslamın doğrularını cəmiyyətə, topluma daha doğru və düzgün şəkildə çatdırır. Və bu arada izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, inşallah biz bugün iftara doğru 18:30-da yenə də inamın işığında canlı efirdə sizin xidmətinizdə olacaq. Sizi düşündürən sualları hamısını çatdırıb indi cavablandıra bilməsək də 18:30-da iftara doğru Allahın lütfi ilə ilahi ziyafətə dəvətli olduğumuz o məqamlarda sizə xidmət göstərəcəyik. Buyurun, xanım redaktor. Salam Seyid. Mən görüşürəm, işlədiyimiz sahə qumluq sahədir. Küləkli havalarda insanın nəfəs borusuna qədər qum dənələri hərəkət edir. Bilmək istəyirəm, bu oruca batil edirmi? Allah razı olsun. Buradan doğma Şabrandan da söyləyir. Şabranımıza və bizi izləyən ölkəmizin daxilində, ölkəmizin hüdudlarından kənarda artıq xanım redaktor söyləyir ki, onlarla təşəkkür yazırlar. Siz haqqınızı halal edin ki, bu arada biz o təşəkkürləri canlı efirimizə daşımırıq. Amma hər birinizin qarşınızda baş əyirəm. O gözəl sözlərinizə görə, xoş sözlərinizə görə hər birinizin qarşınızda baş əyirəm. Dəyərlər hər zaman dəyər verməyi bacarır və narahat olmayın. İnanın ki, o yazdıqlarınızı və göndərdiyiniz səsli mesajları xanım redaktor bir-bir hamısını mənə
dinlədəcək və izlədəcək. Ona görə öncədən hər birinizin qarşınızda baş əyirəm. Buyurun. Azam əlim, buyurun. Axırda elə edəcəksiniz ki, bir püşkatımı keçirəcək. Belə olmaz, buyurun. Seyidim bəyək, ağam əlim də qeyd elədi. Bəli. Orucu batil edən ayinlər var ki, 9-dur. Ki onların içərisində baxdığımız zaman biz əgər qatı toz halında olarsa, təbii ki bu orucu batil edər. Əks halda çəkinməsi daha yaxşı olar, amma orucu batil etməz. Əgər bir məsələ də var. Çünki keçən verilişimizdə də ağam əlim onlarla insanlar yazırdılar ki, biz tozlu yerdə çalışırıq, yəni tikintidə çalışırıq, özümüz bilmədən bəzən tozu uduruq. Məncə elə bir cavab da verin ki, yəni o da mı orucu batil edir, qəsd niyyəti yoxdursa, adam işləyir, daş qaldırır. Ailəsinə halal çörə yapar. Yəni bilməyərəkdən udursa, kitabı nə söyləyir, hədislərin işığında nə cavab verəcək bunlara? Rızan müəllim, qaydaları söylədi. Biraz da biz məsələni biraz bunu aparaq. Mən dərinliyinə getməsinin tərəfdarıyım. Çünki xanım redaktor deyir, çoxlu sayda insanlar bu sualın cavabını istəyirlər. Bir cümlə söyləyim. Ümumiyyətlə, Ramazan ayı bir fəth ayıdır. Peyğəmbərimiz Əleyhisselamın dövründə ilk Ramazan gələndə Ramazanın 7-ci günü Bədir savaşına çıxıb. 140 kilometr, 160 kilometr məsafəyə ordu çıxarılıb yəni. Üçüncü ili düşünürüm ki, artıq Uhud savaşına ikinci ili hazırlanır. Ramazan ayında Uhud savaşına hazırlanılıb. Üçüncü, dördüncü ili bu şəkildə 5-ci, 6, 7, 8 və 9 düşünün ki, Məkkənin fəthi belə Ramazan ayında gerçəkləşib. Ya Ramazan ayı bir fətih ayıdır. Ramazan ayı yatma ayı deyil, mürgüləmə ayı deyil. Ona görə bizim kişilərimizin bir qismi ağır işlərdə işləyirlər. Daş yonurlar, tikintilərdə çalışırlar, tozlu olan yerlərdə mücadilə eləyirlər. Ona görə təbii ki, belə işçilərimizin orucu pozulur deyə biz cümlə söyləyə bilmərik. Onlar çalışacaq ki, biraz məsələn özlərini qoruya biləcək bir hala getsinlər. Udmamağa çalışsınlar. Bəli, amma qaldı ki, məqsədli şəkildə adam tozu udmur. Ümumiyyətlə, heç kim tozu udmağı xoşlamır. Əlbəttə, toz udlası bir şey, xoş bir şey deyil ki, insan tozu udsun. Amma o insan həssasiyyətlə yanaşır ki, ildə bir dəfə oruç tutacağım. Mən də işləyirəm, mən evimə çörə aparmalıyam. Əslində, o əl qabarı, əli öpləsi bir insandır ki, alının zəhməti ilə, kürək təri ilə evinə çörə aparır bu insan. İnşallah Rəbbimiz onların doğrucunu ən ali şəkildə qəbul eləsin. Allah razı olsun, gözəl bir cavabdır. Bir də çoxlu sayda artıq bu sualları biz canlı efirə vermirik ki, ətir vurmaq olar, olmaz, tüpürcək udum, ağzımın suyunu udum. Biz bu sualları canlı efirimizə daşımırıq. Çalışıram ki, inşallah Ramazan ayı boyunca bir dəfəndə olsa bilməyənlər bir daha bilsinlər. Yəni, artıq 100 minlər bilir, amma xanım redaktor deyir ki, artıq onlarla adamlar yenə də yazır. Onların da haqqına girməmək üçün bir cavab verin. Mən inanırım ki, inandırım sizi ki, bu sualla hər gün rastlaşacaqsınız, qarşılaşacaqsınız. Bilirəm, verməyəcək efir ancaq. Bax, izləyicilərimiz inciməsinlər. Deyək ki, ağız suyunun udulması orucu pozmaz. Qətiyyən pozmaz. Çünki orucu pozan kənardan alınan sudur. Kənardan alınan qidadır. Eyni zamanda ətir gözəl bir... Çox üzr istəyirəm. Ağa müəllim, bax, həmin sualı cavablandırır. İzləyicimizə deyin ki, cavablandırır. İsrar edirlər buradan ki, niyə bizi qoşmuşsunuz, seyidimiz verir o sualı. Çünki siz bir nəfər deyilsiniz, maşallah, Allah sizi qorusun. Yüzlərlə belə sual verirsiniz, ona görə, buyurun. İki, ətirdir, qoxu sürmədir, bu kimi şeylər təbii ki, orucu pozmaz. Müsəlman təmiz olmalıdır, ondan gözəl qoxu gəlməlidir. Ancaq hər şeyin bir həddi var, əndazəsi var. İfrata varmayacaq. Bəli, ifrata varmayacağıq. Və gözəl qoxudan insan istifadə edə bilər. Paltarına insan qoxu ətir vuracaq. Yəni, normaldır. Bu orucu pozmaz ki. Təşəkkür edirəm. Rıza müəllim, biz israfla bağlı çoxlu sayda verilişlərimiz olub və siz də Quran qiraətini həyata keçirmişsiniz. Bax, Ramazan ayı gəldiyi andan məni ən çox şəxsən narahat edən bu marifləndirmə işinin önündə olan və bu layihə müəllif olaraq İlahi ziyafətlərimiz israf süfrələrinə çevrilir. Sponsor vaxtıdır, eləmi? Çox üzr istəyirəm, sualı yadınızda qalsın. Buyurun, təqdim edə bilərsiniz.
Buyurun. Keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Xanım redaktor, mən də sizə təşəkkür edirəm. Xüsusi olaraq bir daha təkrar edirəm. Gecənin bu çağında deyil, artıq səhərə doğru, imsaka doğru, 5-ə qalıb 10 dəqiqə böyük bir fədakarlıq göstərən, yatmayan, oyaq şəkildə, ayıq şəkildə bu fədakarlığı göstərən İnam komandamıza minnətdaram. Və imsaka doğru oyaq və ayıq şəkildə bizi izləyən, səmimiyyətimizlə etdiyimiz dualara amin deyən, bizə etimad göstərən, etibar edən bütün İnam sevərlərin hər birinə təşəkkür edirəm. Və bu arada artıq yüzlərlə şəhid doğmaları təşəkkür yazırlar. Təşəkkür yazırlar ki, bu mübarək gündə, bu mübarək gecədə şəhid doğmalarını unutmursunuz. Mən də ona görə də deyirəm ki, əziz analarımız, əziz bacılarımız, qardaşlarımız, siz bu məmləkətin ən seçilmiş, ən üstünlərisiniz. Bizlər sizlərə borcluyuq. Və bu arada Rıza qardaşımız o sualı israfla bağlı cavablandır. Ondan sonra xahiş edirəm bir daha yenə də şəhidlərimizi imsaka doğru canlı efirimizdə anaq. Quran-ı Kərimin ayəsi ilə məsələyə baxsaq, Uca Rəbbimiz Quran-ı Kərimdə buyurur ki, yiyin, için, israf etməyin. Ramazan ayı əslində maddi nimətlərindən tutmuş mənəvi nimətlərimizi bizə xatırladır. Ömür də bir nimətdir, onu da biz belə deyək də, Allahın istəmədiyi yerdə istifadə etməməliyik, Allahın istədiyi şəkildə xərcləməliyik. Təbii ki, iftar süfrələrimizə gəldiyimiz zamanda, təbii ki, dinimizin də göstərişi budur ki, yəni ehtiyacımız olduğu qədərlərdən istifadə etməliyik ki, el olmasın ki, bu ay, belə deyək, bu ədəbinə uyğun şəkildə süfrələrimizi də bəzəməliyik. Layiqli bir cavabdır. Çünki yeyin için israf etməyin, Allah israf edənləri sevməz. Yəni Allahın sevmədiyi hal və hərəkətlərlə, davranışlarla, əməllərlə Allahın ayında o süfrənin ola bilər maddi baxımdan bizlər açaq. Amma o süfrəni sanki başında bizi gözləyən Rəbb özüdür. Rəbbin süfrəsinə qarşı bu cür davranmaq Allahın sevmədiyi bir əməldir. Allahın mərhəməti böyükdür. Ancaq qəzəbi də şiddətlidir. Mən elə düşünürəm ki, biz bu Ramazan ayında israfın qarşısını almaq üçün o ilahi ziyafətlərdəki israfı ən azı azaltmaqla digər aylarda vərdiş halına gətirə bilərik. Çünki bizim etdiyimiz ən böyük günahlardan biri etdiyimiz israflardır. Bir də ilahi ziyafətlər təşkil olunur. Bu məsələyə də toxunacaq. Amma bəzən ilahi ziyafətə ən çox haqqı olan insanlardan daha çox, yəni yanlış anlamasınlar, insanlar qoxu məqrabasını yığır, iş yoldaşlarını çağırır. Mən keçən dəfə söyləmişdim, bir iftara bizi dəvət etdilər ailəcə. 30 nəfərdən artıq adam vardı. İndi dostumuz izləyib deyəcək ki, Seyidim, bir də səni iftara çağırmayacağım. Onsuz da imkan yoxdur iftara getməyə, canlı efirdəyik. Ona görə qoy açıq söyləyim. İmsaka doğru qoy, yatanlar da biraz oyansın, bir könülləri açılsın. Mən orada qısa bir monitor qapardım. Ağam, inanın, orada iki nəfər orucu idi. Bir mən, bir də xanımım. Yaxşı, bu 28 nəfər ki, adamın əvəzinə olsun 5 nəfər, 3 nəfər daha yaxşı deyilmi? Bir 20 nəfər də oruc tutan, ən azı biz o yediyimiz azüqədən yeyə bilməyən insanlar da var. Bəlkə onlar gəlib o ilahi ziyafətdə yesəydilər, Allaha xoş getməzdimi? Sababı 10 qat olmazdımı? Allah razı olsun, şəhid analarımız bu an bizi izləyirlər. Artıq yüzlərlə yazırlar. Hər birinin qarşısında baş əyirəm. Müqəddəs şəhidlərimiz üçün ehsan olsun, niyyət bəllidir. Eləcə də ümumili liderimiz Heydər Əliyev cənabları başda olmaqla bu vətən üçün, bu dövlət üçün, milli mənafeyin hər zaman önündə olublar.
xalqın, dövlətin mənafeyini hər bir şeydən üstün tutublar. Onları da anmaq, bu ki süpə doğru, imsaka doğru məncə bir vəfa borcudur. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم شهر رمضان الذي أنزل فيه للناس وبينات من الهدى والفرقان فمن شهد منكم الشهر فليصم ومن كان مريضا أو على سفر فعدة من أيام أخر يريد الله بكم اليسر ولا يريد بكم العسر يريد الله بكم اليسر ولا يريد بكم العسر ولتكملوا العدة ولتكبروا الله يريد الله بكم اليسر ولا يريد بكم العسر ولتكملوا العدة وَلِتُكَبِّرُوا اللَّهَ عَلَى مَا هَدَاكُمْ وَلَعَلَّكُمْ تَشْكُرُونَ صدق الله العلي العظيم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله صحبه وسلم. Allah razı olsun, Allah səsinə, nəfəsinə, elminə gücü versin. Mən sübhün erkən çağında imsaka doğru Allahın mübarək ayında 11 ayın sultanı Ramazanın ilk günündə mələklərin belə seyr etdiyi bu çağlarda əl açaraq təvəqqə edirəm. Ey sonu gəlməyən əbədi! Ey sonu gəlməyən əbədi! Ey cənnətin və cəhənnəmin sahibi! Ey aləmləri nizamla idarə edən Rəbbim! Ey dağları, dərələri, dənizləri, dənizlərin qoynundakı balıqları belə bəndəsinin mənafiyinə xidmətə göndərən, bu xidmətdən bol-bol istifadə edən,
biz günahkar qullarına ancaq yaxşılığı çox edən Rəbbim, qapına gəldim. Qapına gəldim Ramazanın ilk günündə imsaka doğru. Ya Rəbbi, Rıza qardaşımızın müqəddəs vətən şəhidlərinin əziz ruhlarına oxuduğu mübarək kəlamları öz dərgahında qəbul edib, onları xəbərdar elə, ya Rəbbim. Onlar bizim uğrumuz, bizlərin uğrunda keçilməz yolları kestilər, dağları, dərələri aşdılar, yaralandılar, yenə dikəldilər. Vətən sağ olsun, irsi namusumuz bərpa olunsun, 30 illik töhmət üzərimizdən götürülsün, mənə əmr verən Allahın özünün seçdiyi Qarabağın xilaskarı İlham Əliyevin var dedilər. O əmri yerinə yetirməliyəm deyib, düşmənə, ya Rəbbim, qalib gəldilər. Çoxu şəhid oldu, çoxu qazi oldu, amma 30 illik töhməti öz qanları ilə, canları ilə üzərimizdən götürdü onlar, ya Rəbbim. Uhudun, Bədrin, Xəndəyin, Çanaqqalanın aslanları kimi. Ya Rəbbim, onları xəbərdar eylə. Xəbərdar eylə ki, canımız can Azərbaycanda, dünyəvi ölkədə dövlətimizin himayəsi ilə, yardımı ilə, imsaka doğru bizə yaradılan bu şəraitdə, canlı efirdə onları unutmadıq. Unutmarıq, ya Rəbbim. Onlar da nə olar, ya Rəbbim, bizi unutmasın. Bizlərə, dövlətimizə, xalqımıza, qalib sərkərdəmizə hər an şəfayətçi olsunlar, ya Rəbbim. Bir də bu an ekran qarşısında təslimiyyətimlə etdiyim dualara, pıçıltıları ilə amin deyən hər kəsə şəfayətçi olsunlar, ya Rəbbim. Allah qəbul etsin, gözəl avazınla könlümü oxşadın. İnşallah Rəbbimiz xəbərdar edər. Kəlamların tərcüməsini də söyləsən, çox gözəl olar. Çünki izləyicilərimiz çox məmnundurlar ki, tərcüməni də dedikdə onlar üçün aydın olur. Seyyidim, ümumi məalı demək istəyirəm. Yenə Bəqərə surəsini ehtiva edən ayələrdir. Rəbbimiz biraz öncə, belişində öncə başlandığında oxuduğumuz ayələrin davamıdır. Rəbbimiz Quran-ı Kərimdə buyurur ki, insanlara hidayət yolunu göstərən, haqqı batildən ard edən Quran-ı Kərim məhz Ramazan ayında nazil olmuşdur. Sizlərdən biri, hər hansı biri bu ayə çatdığı zaman oruç tutsun və ya xəstə və səfərdə olanlar isə həmən səfərdən və xəstəlik sağaldıqdan sonra eynən həmən gün birə-bir deyək oruç tutsun. Allah sizin çətinliyinizi deyil, asanlığınızı istəyər və ola bilsin şükür edənlərdən olasınız. Zorlaşdırmayın, asanlaşdırın, söyləyir. Salam olsun könüllərin sultanına. Bir də çoxlu suallar var ki, adamlar vəfat etmiş, adamlar var, övladları vəfat edib, valideynləri vəfat edib. Allah Taala imsaka doğru, sübhün erkən çağında etdiyimiz dualara, oxuduğun Qurana xatir çiyinlərdə övlad tabut apartmasın. Allah Taala övladlarımızı atasız, anasız, yetim, kimsəsiz, boynu bükük buraxmasın. Allah Taala övladlarımızı vətəninə, dövlətinə, dininə, soyuna uğur gətirənlərdən qərar versin. Hə, söyləyirlər ki, Ramazan ayında onlar üçün ayrıca Quran oxunması, Quran xətm edilməsi nə qədər doğrudur, bir üstünlüyü varmı? Bu arada bizim evdə də bilirsiniz, Quran xətm edilir. Bunun nə ziyanı var? Məsələn, müqəddəs şəhidlərimizlə bağlı bizə artıq yazırlar. Xanım redaktor mənə bildirir, artıq yüzlərlədir ki, deyir, seyidimizə bildirir ki, biz şəhidlərimizə Quran xətm edirik. Yəni, şəhid valideynləri var ki, bəzən deyirlər ki, biz gedib mollaya pul veririk ki, övladımıza Quran xətm eləsin. Bu arada şəhid üçün pul alıb Quran xətm eləyənlər, mən inanmıram, İslam dinindən nə də bu məmləkətdəndirlər. Belələri də var, mən Ramazanın ilk mərhələsində bunu açıqlamaq istəmirəm. Və o şəhid doğmaları bilsinlər ki, yüzlərlə elə bizim evdə olmaqla daxil, yüzlərlə sevgili vətənimizdə şəhidlərimizin adına Quran xətimləri edilir.
üstünlükle bağlı, Kur'an hatimleriyle bağlı. Seyyidim, öncelikle bildiğiniz gibi Ramazan ayı, Kur'an nazil olduğu aydı. Kur'an'ın baharı olan bu aydı. Başka vaxta bizim bir sure okumamız, bir ayı, savab, ayı okumamız 10 savabsa, bu ayda bir ayı okumamız bir sure savabındadır. Bir sure okumamız bir xətim savabına malikdir. Çünkü Kur'an'ın belə demək mümkünsə mövlududur, doğuş aydı. Ve tabii ki Kur'an'ın əsl hədəfi tabii ki insanın ruhunu ve qəlbini diriltməkdən ibarətdir. Kur'an bir həyat kitabıdır. Kur'an həm dünyamız üçün, həm ahirətimiz üçün yollarını göstərir. Ama buna baxmayaraq biz dünyadan köçən insanlarımızın ruhuna tabii ki Kur'an oxuyub onun savabının ruhuna hədiyə etməliyik. Tabii ki şəhidlərimiz cənnətin ən üstün məqamındadırlar. Onlar cənnətdədirlər. Biz onlara öncə Kur'an okudunuz. Mən israrlı yalvarışlarımla Allah'tan onları şefayetçi dilədim. Buyurun. Ona göre de bu ayda Kur'an okumağın hem dünya işlerimize hem ahirette dünyasını köçen insanlarımızın ruhuna hediye etmeyin sababı dini metinleri, hadislere baktığımız zaman çok büyüktür. Teşekkür ederim. Layıklı bir cevaptı. Xanım redaktor buyurun. Ha, ne salınmadı. Çoxlu suallardan da biri odur ki, Kur'an'ı xüsus olarak Ramazan ayında Azerbaycan dilinde okuyup xətm edə bilərik mi? Yani belə söyleyirlər. Yani tapşıra bilərik mi? Tabii ki Kur'an-ı Kerim ərəbcə nazil olub. Bizim işimiz mariflendirmişdir. Neyi deyirlərsə onu gündəmə daşıyacaq. Buyurun. Ərəb dilində nazil olub. Tabii ki Ərəb dilində oxumaq daha gözəl olar. Ama əgər bir şəxs Ərəb dilində oxuya bilmirsə, elə ən gözəli Azərbaycanda oxuyub başa düşəcəyi tərzdə də oxuya bilər. Ağam, buyurun sizin. Buyurun. Sağ olsunuz, əməllim. Yuxunuz gəlmir ki? Biraz gəlir, amma açıq söyləyin. Yox, söyləyim. Şey deyim, əslində insan normalde yatmalıdır. Bəli. Ancaq Ramazan ayı elə bir fəzilətdə aydı ki... Arada çaydan için. Elə bir fəzilətdə aydı ki, bu ayın... Sonra demin seyidimiz bizi çaysız bıraktı. Mürgü ilə kesilən bəli. İnsanlar yani bu büyük fəzilətdən məhrum qalmış olurlar. Bəli. Məhrum qalarlar. Bu baxımdan yönelik kitabın özünə həqiqətən Quran ərəbcə indiyi zaman Qurandır. Onun tərcüməsi Quranın çevrilməsidir. Allah ruhunu şad eləsin, Vasif Məhməd Əliyevdən. Mənim ustadımdır, müəllimimdir bəli. Hə, tamam, burada ustadımız salam olsun ustadımızın ruhuna, mübarək inşallah. Ruhuna. Düşünün ki, Quranı 17 dəfə Ziya Bünyadovla rəhmətli ilə bərabər işlədikdən sonra... Ruhları şad olsun, Ziya müəllim. Sonra o 17 dəfə çevrilmişdi. Bəli. Bəlkə də yaşamış olsaydı, bir-iki dəfə yenə də əl bulamış olardı. Belə insanlar çox çevikdilər, iş görəndilər. Ramazan ilk günü də gördünüz mü? Onun da ismini getirdiniz canlı efendim. Bəli, ölkəmizdə görür nə qədər böyük fəaliyyətləri var. Alimin ölümü, aləmin ölümü kimi deyir sevgili Peyğəmbərimiz. Quran-ı Kerimdə söylür ki, gerçək Allahdan qorxan insanlar həqiqi alimlərdilər. Yəni biz əslində alimlərimizin sözlərini danışırıq. Amma Qurana gəlincə, bəli, Quran-ı Kerimin o ərəbcəsi vəhi enən odur. Bəli. Onu çevirən alimlərimiz çeviriblər. İndi kimsə, bəli, orijinaldan oxuya bilirsə, özündən oxuya bilirsə, nə gözəl. Oxuya da bilmirsə? Ha, oxuya bilmirsə, o nəyi eləyə bilirsə, ona qədər yedir. Allah kəlamıdır. Bəli, nəyi çevirmişdə, nəyi oxuya bilirsə, o qədər yəni. Təşəkkür edirəm. Bir də çoxlu sayda suallar var. O sualların da oruçluyken gözə dərman tökmə, sulu tökmə yolları olmaz. Bir də şəkər xəstəliyi ilə bağlı deyirlər. Biz həkimlərimiz onu cavablandıracaq. Ancaq təcrübəniz var, yenə də söyləyim. Bir də gözə orucluyken. Bu gözə dərman orucu pozmaz. Eyni zamanda bəzən buruna da zərif bir şəkildə boğazdan keçmə şərti ilə udmayacaq. Hə, udmayacaq şəkildə bir dərman qəbul eləmək olar, o da orucu pozmaz. Bir bəzən iynə məsələsi var. İynəni vurmaq orucu pozar yoxsa pozmaz. Əgər o bir keydicidirsə, qidalandırıcı deyilsə, keydici olar da yani. Bəli, keydici yine ola bilsin ki, bir ağrısı var adamın. Gerçekten birden bir ağrı yarana bilər bədəndə. Ona ehtiyac var iğne vurulmağı və iğne vurularsa bir problemi yoxdur orada. Amma məsələ budur ki, qidalandırıcıdan söhbət gedir. Hər hansı bir vitamin iğnəsindən söhbət gedir ki, bəli, o orucu pozar.
Ama göze derman tökmekti, buruna meyen meyanada almaktan unutmayak ki burun udlak yolu 15 santimetre yol açıktı. Yani boğazımıza geçebilir ve orucumuzu pozabilir. Ve ehtiyatlı olmalıyız böyle. Riskli adım da atmamalıyız. Bir de bir şeyden daha çok ehtiyatlı olmalıyız. Ben önce söyledim sevgili gönüllerin sultanı nece güzel söylemiş. Salam olsun mübarek Gülcanlarına. Bu ayda şeytanlar zincirdedir. Cennetin kapıları taybetaya açıqdır. Cehennemin kapıları ise bağlıdır. Ben canlı efire gelmemişten önce sosyal şebekelere bir nəzər saldım. Nedense Ramazan ayı geldiği günden daxil olduq, hatta andan belə biz baxırıq illər bundan öncə də və niyet gecəsində də mən canlı efirdən 1-2 saat öncə baxdım ki, bəzi adamlar var, paylaşımlar edirlər, təfriqə salmağa çalışırlar. Ramazanın bugün olmadığını, hətta birileri 2 gün sonra Ramazan ayının daxil olacağını deyirlər. Əgər siz oruç tutacaqsınızsa, orucunuz batildir. Biz harada yaşayırıq? Biz hansı ölkədə yaşayırıq? Biz hansı ölkənin emsarlarının Azərbaycanda çağırışlarına boyun eğməliyik? Şamaxı rəsədxanası var, elmi nəzəri baxımdan. Qafqaz Müslümanları İdarəsi var, dünya bir ölkə olsaq da. Elmi baxımdan Şamaxı rəsədxanasına dayanaraq Qazilər Şurasının fətvası var. Biz kimisə deyə bilmərik sən orucunu yox, tutmalısan, buna məhkumsan. İnsan dini baxımdan azaddır. Amma bunu təfriqə yönəli çağırış etmək, sizin orucunuz batil olacaq, etməyin. Bunlar kimlərdir? Niyə hər dəfə Ramazan ayı gəldikdə? Mən bunu istəmirdim açam, amma məcburam. Bunlar sizə elə gəlmir mi Azərbaycan dövlətinin düşmənləridir? Sizə elə gəlmir mi bunlar milli dönüklərdir? Siz elə düşünürsünüz mü? Buyurun, siz həmişə dövlətin yanında olmuş adamsınız. Təbii ki, bizim yerimiz, yanımız dövlətimizin, xalqımızın, millətin, ümmətin yanında dayanmaqdır. Dövlətin mənbəyi də xalqdır. Belə verilən suallara da şəri cavab vermə haqqımızdır. Ola bilsin ki, bir insan bilgisizliyindən dolayı belə bir cümlə qursun. Onu Allah əhv eləsin. Yox, əgər bir insan bilə-bilə bu əziz gündə, mübarək ayda və insanların, ümmətin qurtuluşu üçün endirilmiş bir ayın içərisində belə yanlış cümlələr qurub insanların zehinlərini kirləndirməyə çalışırsa... Mən özüm oxudum, gördüm. Allah islah eləsin. Gerçəkdən xoş bir davranış və yaxşı bir tutum dayanış deyil burada. Seyidim, burada bir cümlə quraq, belə bir fikir söyləyək ki, baxın, Ramazan ayının girişi Quranla sabitdir. Yəni, Rəbbimiz bayaq da Rıza müəllim, fəl yəsumuhu, yəni, fəmən şəhidə minkum, yəni, sizdən kim onun şahidi olarsa, görərsə, fəl yəsumuhu, orucunu tutsun. Bilək ki, təbii ki, ayın görüşü... Çox özür istəyirəm, qoşacaq, xanım redaktor. Buyurun, buyurun. Ayın röyətl hilal deyilir bu, ayın görünməsi ilə bağlı olan bir sahə ümumiyyətlə bir ibadət sahəsidir. Doğrudur. Peyğəmbərimizin dövründə aleyhissalatü vesselamın zamanında indiki kimi teleskopların, indiki kimi imkanlar olmuyor. O günü eğer hava bulutlu olardısa, insanlar Şaban ayını 30'a tamamlayardılar. Çünkü ayı görebilmirdiler ve böylece de Ramazan'ın birinci günü oruçlarını tutardılar. Bu şekilde yerine getirirler. Öz üfüklerinde görünerdiyse, o gün ümmet bir topyekun bir ağızıdır, bir qəlb idi, bir ürək idi. Saadet dövrünün insanları idi. Ancaq müəyyən dövrlər keçdikcə, müsəlmanların sayısı bir qitədən digər, ikinci, üçüncü qitəyə ayrıldıqdan sonra, artıq bugün dünyanın dörd bir tərəfində müsəlmanlar yaşayır. Birləşmiş Ştatlarda müsəlmanlar yaşayır. Doğrudur. Və Şimali Amerikada, Cənubi Amerikada ayın ilk çıxdığı yer o bölgələrdə. Fərqli coğrafiyalarında belə deyək. O bölgələrdə yaşayan. Bəzən bu fikri bir hökum olaraq, bizim üfüqümüzdə görünürmü, görünmürmü məsələsi bir mübahisəyə çevrilir. Burada gəlin belə bir fikri söyləyək ki, Azərbaycan xalqı olaraq, bayaq söylədiyiniz kimi, bir millət olaraq biz qərar verdik ki, bugün orucumuza başlayaq. Yəni, bugün bir insan oruç tutursa, xalqı ilə, milləti ilə bərabər bu gözəl əmri yerinə yetirirsə, əgər ay çıxmamış olsa, bir şəkli şübhəli cümlə qurmayaq,
Sadece mesele için söyleyeyim. Eğer ay çıkmamış olsa insanlar ne yitirir ki? Hiçbir şey yitirmeyecek yani. Doğrudur. Niye insanların tuttuğu bu güzel dini ibadeti, onların heysiyatlarıyla oynayak ki, senin elediğin ibadet batildi, estağfurullah haşa. Sen bunun delilini hardan alırsın? Kabul eden Allah, kul da Rabbine dua edir, ortada kul hakkı ibadet da var. Edir. Ona göre böyle hassas dövrlerde biz çalışacağız ki halkla, milletle, ümmetle beraber olaq. Ehsen. Kaldı ki, kaldı ki bugünümüzle bağlı inşallah ki, yəqin ki bu akşamı insanlarımız görecekler. Çünkü ay çıktığı zaman, təqribən ilk çıktığı zaman 2 saat müddət ərzində, daha doğrusu 40 dəqiqə müddət ərzində havada kalabilir, səmada kalır. İkinci gün bu 40-40, yani bu 80 dəqiqəyə qədər kalkabilir. Bəzi bölgelerde olabilsin, az miqdarda 17 dəqiqəyə qədər və yaxud biraz az dəqiqə də olabilsin, görünsün. Ama inşallah ki bugün niyet eləsinler. Xalqımızla beraber güzel bir oruç tutsunlar. Allah da oruçlarımızı kabul etsin. Allah kabul etsin ve xalqımızın mütləq əksəriyyəti artık niyetlidir. Mən bunu artık yüzlerle inama yazılan, koşulan, hatta belə deyək ki, biz onları canlı efirimizə çatdıra bilmirik, ona göre çatdıra bilmirik ki, onda siz heç biriniz gerek danışmıyorsunuz. Elə mən salam verəm onlara, sonra da sağ olun deyək. Ona göre de bu təfriqə salanlar, bu vəhdəti pozmağa çalışanlar, mən düşünürüm ki, milletin ve dövlətin düşmənləridir ve ölkəmizin hüdudlarından kənar, Azərbaycanı istəməyən bəzi güc mərkəzlərinin baxırsınız, mənim Azərbaycanda sözüm daha keçərlidir. Azərbaycanın özünün müstəqil ölkədir, müstəqil dövlətdir, müstəqil dövlətin, müstəqil xalqın özünün, qalib xalqın özünün seçdiyi qalib sərkərdəsi var, qalib prezidenti var. Azərbaycanın özünün müsəlmanlar idarəsi var, onun rəhbərliyi var, dini qurmuşsa dövlət komitəsi var. Bu vəhdət halında idarə olunur. Azərbaycanın Şamax rəsədxanası var elmi baxımdan. Amma biriləri sanki əzələ göstərmək istəyirsə, bir Ramazan ayının ilk günündə, bir də bayram günündə. Bilsin ki, bilsinlər ki, Azərbaycan xalqı ayıq xalqdır. Azərbaycan xalqının gözü tərəzidir. Hər bir şeyi məqamında seçə bilir. Azərbaycan xalqı öz dövlətinə, öz vətəninə sevdalı aşıklar ordusundan ibarətdir. Bunu 44 günlük haqlı savaşımızda xalqın vəhdəti, birliyi Müzəffər Albaş komandanın ətrafında göstərə bildi. Birileri de yəqin ki mənim mesajımı anladı. Mən də bunu təmsil etdiyim Azərbaycan Əhl-i Beyt mənsubları adına söyləyirəm. Buyurun, xanım redaktor. Xeyir olsun. Gözəl həcilərimiz, gülər üzlü həcilərimiz, sizə əhsən olsun ki, gecənin bu saatında bütün bu suallara gülər üzlə, təmkinlə cavab verirsiniz. Allah sizə can sağlığı versin. Hacı, mən bilmək istəyirdim ki, bizim təzə rəhmətə gedən zəvvarımız var. Onun üçün də yenidən Quran oxutdurmaq lazımdır. Dilər olmaz. Təzə zəvvardır, olmaz. Amma bilmək istəyirdim ki, Minnətdaram. Buyurun. Rızam əlim, buyurun. Ümumiyyətlə, bir insan dünyasını dəyişirsə, ona bir qadağa biz qoya bilmərik ki, Quran bir insanın xətmi olsun. Əlbəttə ki, Quran bu ayda da oxutura bilər, savabı da çoxdur. Belə bir məhdudiyyət də deyə bilmərik ki, təzə rəhmətə gedibsə, təzə dünyasını dəyişibsə, ona Quran oxutmaq olmaz. Bu, yanlış bir fikirdir təbii ki. Yəni, bilirsiniz, mən indi xanım redaktor deyir, siz eşitmirsiniz, mən eşidirəm. Deyir, çoxlu insanlar deyirlər ki, bir qrupda insanları var, yəni belə deyək, molladılar da. Mən inanmıram ki, onlar rəsmi imamdılar, imam cəmaatdılar. Deyir, telefonu açırlar və deyirlər ki, Ramazan ayı daxil oldu. Sən Quran xətm etdirəcəksən yoxsa yox. Deyir, biz dedikdə ki, indi imkanım daxilində deyil. Deyir ki, günahdır, amandır, etmə. Bunu etdirməlisən ki, növbəti Ramazana bəlasız və qəzasız çıxasan. Kimdir bunlar? Seyidim, həqiqi din xadimi, həqiqi mənəviyyət insanı heç bir zaman insanlara o şəkildə fikir bildirməz. Yəni, hər hansısa bir nəyinsə qarşılığı etməz. Adamlar söyləyirlər ancaq. Bəli. Həqiqi iman əhli onu deməz.
Mən bu yaxında bir şəhid evindəydim. Deyirsiz yetməz. Ramazanın ilk gündə mən bunu deməliyəm. Yəni bir yox, o yüzlərlə şəhid ailəsini ziyarət edir. Yəni bir evdə olan bir prosesi deyim. Deyirsəydim mən övladıma 44 günlük müharibənin aslanlarındandır. Bəs Quran xətm etdirirəm. Dedim, Allah qəbul etsin, ancaq isə ehtiyac da yoxdur. Sizin övladınız şəhiddir, Allah dərgahında, özü də qəhrəmanlarımızdandır. Dedi, yox, ürəyim dözmədi, 200 manat da pul verdim. Kəndimizin mollası bayram gününə qədər bu xətmi tamamlayacaq. Mən qısa olaraq istəyirəm ki, siz vətənə, dövlətə bağlı, vətənpərvər ilahiyyətçilərsiniz. Gənc ilahiyyətçisən, Quran qarisən. Heydər Məsih İmam Mavini, Ağa Məllim Milli Vətənpərvəli ruhunun aşılanması yolunda gənclərimizə mücadilənin önündə olan aydınlarımızdandır. Bax, bu cür din dəllallarına da, hətta şəhid ailələri ilə gedib bazarlıq edən, din adına iddia edən bu Ramazanda qısa bir cümlə, Ağa mən buyurun siz böyüksünüz Rıza Məllim mən, söyləyin, zənglər çoxdur. Dəyərli seyidimiz, bizi keçəkdən izləyən insanlarımız var. Ehtimat göstərirlər. Buradan verilən mesajları alıb, onu bir dərs olaraq qəbul edirlər. Öncə söyləyək ona ki, görə də söyləyirəm bu canlı efirdə və bu misakda ki, mütləq siz söyləyin. Öncə onun üzərində dayanaq ki, o şəhid o ailənin şəhidi deyil. O şəhid bu ümmətin şəhidi, bu millətin şəhididir. Bayaq söylədiyiniz kimi inanırıq ki, ölkəmizin dörd bir tərəfində ən çox duası edilən, ən çox Quran oxunan, ən çox ruhlarına dua edilən insanlar bizim şəhidlərimizdir. Allah razı olsun. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi isə bir din adamı ya dindardır, ya kindardır. Kindardır. Yəni, dindar olan bir insan öz millətinin şəhid oğlunun anasından, atasından pul, para alıb, ona Quran tilavət etməz. Bu yasaqdır. İkinci bir tərəfdən, ümumiyyətlə, hər hansı bir qaynaqda heç bizim qarşımıza gəldi mi, çıxıbdır mı Allah Rəsulü aleyhissalatü vesselam Quran oxuyub pul qazansın? Və yaxud da hər hansı bir sahabə Quran oxuyub oradan pul alsın? Və yaxud da 12 imamımız Quran oxuyub oradan pul alsın? Və yaxud da hər hansı bir alimimiz, gerçəkdən din xadimimiz, gerçək alimimiz Quran oxuyub pul alsın? Bu harada yazılıbdır? Ona görə sizi verilişə dəvət edirəm. Çox sağ olun, mən bunu söyləməliydim. Ona görə söyləməliydim ki, üzərimdə bir haqdır. Çünki cəmiyyətə, topluma İslamın gətirdiyi qaydaları, ən az İslamın təməl prinsiplərini Quran-ı Kərimə dayanaraq olduğu kimi aşılamaq mənim də borcumdur. Və bir mənəviyyət adamı olaraq da çağırdığım insanlar da say seçmədi ona görə ki, onlar vətəninə, dövlətinə bağlı olan, vətənpərvərlik hissindən dərs almış sizin kimi milli məfkürə, milli şuur sahibləridir. Verilişimizin bilirsiniz bir sponsoru var, Cənnət Ət Məhsulları. Onun halallığına inanıram və xüsusi olaraq da izləyicilərimizin də diqqətinə bunu çatdırmağı özümə borc bilirəm ki, bizim gündəlik xeyriyyə aksiyalarımızın həyata keçməsində Cənnət Ət Məhsullarının misilsiz xidmətləri var və onların məhsullarının da halallığına inanıram və xüsusi olaraq da Ramazanda imsakda cənnətin məhsullarından rahat bir şəkildə istifadə edə bilərsiniz. Buyurun, xanım redaktor. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Sizə təşəkkür edirəm xanım redaktor. Allah razı olsun. Bütün İnam komandasını, Space televiziyasını, Azərbaycan xalqını, Azərbaycan dövlətini, Azərbaycan ordusunu, silahlı güclərimizi, dövlət təhlükəsizliyini, Azərbaycan polisini, dənizdə, quruda, yerdə nə qədər bizi mühafizə edən güc mərkəzlərimiz var. Allah
hər birini qorusun. Allah mühafizə etsin. Allah Azərbaycan xalqının, Azərbaycan dövlətinin daxildə və xaricdə olan düşmənlərini xar, rəzil, rüsva etsin. Allah düşmənlərimizə bir an olsa belə fürsət verməsin. Allah Taala düşmənlərimizə dəstək olan, onlara güc verən, haqsız yerə bizimlə ədavət içərisində olan mərkəzlər var, ölkələr var. Allah Taala öz ölkələrində başlarını özlərinə qatsın inşallah. Qoy bu imsaka doğru duaları mərşə uzalsın. Suallar çoxdur. Birini də qəbul edək. Vaxtımız az qalıb. Buyurun xanım Rəzə. Sən ay mübarək olsun. Sizə can sağlığı arz edirəm. Sizdən ikicə sual verirəm. Artıq yox, çox dərəcədə xahiş edirəm bunları cavablayasınız. Bax, mən oruç tuturam. İndi nə qədər də olsa yaşlıyam da. Siz mənim bağışlayın. Protezlərim ağzımda quruyur da. Onu arada bir yuyub ağzıma qoya bilərəm mi? Ya yox, bu bir. İkinci də ki, gözümə damcı tökürəm. Yaşda damanda o damcını tökmək olar mı? Ya yox? Təşəkkür edirəm. Xanım doktor, çox doğru edirsiniz. Bax, belə yaşlı analarımızı da, atalarımızı da suallarını canlı efirimizə daşıyırsınız. Bəlkə də elə bizə şəfayətçi olacaq insanlardır onlar. Mələk kimi insanlardır. Gözünə damcı ilə bağlı dedi, yenə də söyləyim. Bir də dişimə dedi, protez var, o quruyur tez-tez. Söyləyin. Hərəniz birini cavablandırın. Sırada mənim buyursun ya. Yəni, belə problem yoxdur. Bir insan gündə 5 dəfə də, 10 dəfə də ağzını yaxalaya bilər. Əgər indi yaşlı insan deyir, Allah ömür versin. Belə problem yoxdur. Orucunu pozmaz. Bayaq söylədiyimiz kimi, gözə də dərman tökmək, gözün qidalandırıcı bir qida olmadığından dolayı orucu pozmaz. Amma çalışaq ki, bu kimi belə deyək, gözə dərmandır, buruna dərmandır, qulağa dərmandır, tökülmə məsələsindən iftardan sonra. Hə, çalışaq ki, bunu səhər, axşam yerinə yetirək, sahur, iftar zamanlarındakı bizim oruc olduğumuz müddət ərzində tutduğumuz oruca ziyan, zərər gəlməsin. Biz özümüz də zənn etməyik və şübhələnməyik. Bir də Rıza müəllim, təşəkkür edirəm. Bir də Rıza müəllim, çoxlu suallar var. Asma xəstəsi olan adamlar istifadə edir də. Spreydən. O necə? Batil edirmi, etmirmi? İlk öncə mən də o nənəyə bir təşəkkür etmək istəyirəm ki, bu yaşda maşallah orucun tutur. Həqiqətən də. İkinci sualınıza gəldi. Nümunədir də. Bəli, bəli. İkinci sualınıza gəldi də, o spreydən istifadə etmək, əgər boğazdan aşağı daxil olmasa, heç bir problemi yoxdur, istifadə edə bilər. Hə, mümkündür. Bəli, bəli. Xanım redaktor, buyurun. Sabahınız xeyir. Bu Ramazan ayında, bu gözəl müqəddəs Ramazan bayramı günlərində yenidən sizi görməyimizə çox sevinirik, çox şadıq. İnanın ki, bəlkə də gün-gün gözləyirdik ki, nə vaxt sizin bu canlı, yəni maçıxım insanların suallarına cavab verməli olacaqsınız. Hamınızı qarşıdan gələn bu Ramazan günləri münasibəti ilə ürəkdən təbrik edirəm. Tanrıdan bütün ailələrə, bütün evlərə ruzi, bərəkət diləyirəm. Şəhid ailələrinə səbir diləyirəm. Allah şəhidlərimizi rəhmət eləsin. Sizə bir sualım var, acı. Mən bilmək istəyirəm ki, Ramazan ayı müddətində saç salonlarına getmək olar, yəni salonlara getmək olar mı saçımızı, yəni qadın təmizlikləri ilə məşğul olmaq olar mı? Təşəkkür edirəm, minnətdaram. Bizə etdiyi gözəl dualara görə vəfalı izləyicimiz kimsə təşəkkür edirəm. Və xanım redaktor mənə söyləyir ki, Seyidim, siz deyirsiniz olmaz. Artıq 300-dən artıq bizə təşəkkür ünvanlayıblar. Yəni, onu mənə artıq xanım redaktor bildirdi, mən də bu canlı efirdə bildirirəm ki, və hər birinizin qarşınızda baş əyirəm və onlar biz gözləyirdik ki, yenə də inam evimizə imsakda və iftarda gələcəkmi, dedilər. Gəldik yenə Allahın izni Azərbaycan dövlətinin himayəsi ilə. Nə qədər ki, Azərbaycan dövləti, Azərbaycan dövlət başçısı, Qarabağın xilaskarı, İlham Əliyev cənabları, milli, mənəvi, dini dəyərlərimizin təəssüfkeşidir, əsil himayəçisidir. 100 illərlə Seyid Cəmal olmayacaq, amma inamın işığında sizin evlərə qonaq gəliləcək. Buna əmin olun. Buna ilahi diktəyimlə söyləyirəm. Sual cavablandırın. Saç kəsilməsini... Bəli.
gözellik salonlarına deyir gedib xanımlar. Biraz ola bilsin ki bu verəcəyimiz cavab biraz tonu ağır olsun da. Bəli. Görüşlərdə fərq var mı bu? Hər halda yox, nə qədər fərqli olsa da yenə ağır görüşlüdür. Bəli. Belə deyək. Bir müsəlman xanımın özünə baxması, üzünə baxması, təbii ki təmizliyinə baxması bəli. Şərtdir, önəmlidir. Təmizlik imandandır. Hə. Ancaq belə deyək ki, gerçəkdən saçın açıq gedib kəsilib gəlmə bu biraz bax bu tərəfi problemlidir məsələnin. Təşəkkür edirəm. Minnətdaram. Siz şəri baxımından deyirsiniz. Mən biri sizin necə düşünürəm. Anlayıram ilahiyyət sonra. Tamamlamadım. Siz qutaran sonra mənə imkan verərsiniz. Bir dənə. Yox, mən hər zaman imkan verirəm. Mən sizə imkan verməsəydim siz canlı efirə çağırmazdım. Özdə verilişin ilk anına çağırmazdım. İmkan verirəm. Mən sadəcə verilişin müəllifi və aparıcısı olaraq xətti qoruyuram. O fikrimi dərhal da yerində deməliyəm ki, biz dünyəvi ölkədə yaşayırıq və dünyəvi ölkədə yaşadığımıza görə də insanların haqq və hürriyyətinin toxunulmazlığını da hər bir an tadınatlıq şəraitində nəzər alırıq və burada mənim bir şəkşünas olduğum kimi deyil, həm də bir inanc adamı olaraq və ömrünü, gününü bir araşdırmacı, bir mənəviyyat adamı olaraq da mən tanıdığım İslam və kitabına dayanaraq hər zaman bir arada mən də söz demək hüququm var da. Bəzən biz insanlarımızın dinə gəlməsində nəyisə sərt formada dedikdə qarşı tərəf onu düzgün şəkildə anlamaya bilir. Deyir, əgər İslam budursa, bu İslam mənə lazım deyil. Buyurun, davam edin. Çox sağ olun, Seyyidim. Əslində, mənim demək istədiyim siz dediniz. Yəni, demək istədiyim odur ki, bəlkə də ağır görünə bilər bir müsəlman xanımı üçün. Ancaq bir müsəlman xanımın bəzənməsi, düzənməsi, belə deyək, onun bir nömrəli həyat yoldaşı üçündür. Yəni, xanım birinci məsələyə buradan baxacaq. Və Ramazan ayı boyunca da o da gözəlliyə gedəcək, həyat yoldaşı üçün bəzənəcək. Niyə deyək ki, ona bəzənmə? Qoy bəzənsin. Qorunacaq, bəli, qoruyacağımız şey bu olmalıdır. Bu istiqamətdə addım atılacaqsa nə gözəl. Təşəkkür edirəm. İstədiyim cavabı da aldım. Bu tək mənim istədiyim deyil. Ekran qarşında bizi izləyən, bəlkə də İslama yeni könül verən və o cığırla cığıra doğru, cığırda da deyil, cığıra doğru səmt alan qızlarımızın, bacılarımızın da mənəvi dünyasının rahatlanmasına mübarək bir səbəbə çevriləcək bu cavab. Xanım redaktor, vaxtımız var mı? Mən sizə təşəkkür. Hə, imsak da, imsaka bir dəqiqəmiz var. Bəlkə imsakla bağlı duanı hansınız oxuyursunuz? Böyüklər olan yerdəniz. Ağa, mən buyurun. İmsakla bağlı bir xüsusi bir dua var mı? Seyyidim, elə bir xüsusi dua yoxdur imsakla bağlı. Siz elə veriliş başlayandan bu bir dua verilişi oldu. Mən elə gəlir ki, xitam olaraq verilişimiz davam edəcək hələ. Hələ davam edəcək. Bəli. Mən sadəcə imsakla bağlı dua deyirdim. Eybi yoxdur, olsun. Belə onda bir dua eləmək olar ki, Allahım tutulan bəli. Tutduğumuz bu orucu bizdən qəbul elə. Bu istiqamətdə bir dua eləyib aminləri. Siz dua eləyərsiniz, biz amin eləyərik yəni. Sanki iftar sahur yeməyini yedik. Bəli. Qidalandıq. Hə, olsun. Artıq əlimizə köldə süzülüb gələndə olsun. Hə, o duaya biz amin deyəcəyik. Qurban olum Allahım. Sənə yalvarıram. Sübhün erkən çağında mələklərinin belə seyr etdiyi bu məqamda ilahi ziyafətin olan imsak süfrəmizdə eləcə də ekran qarşısında ban ilahi ziyafətdə olan o gül üzlü, nurlu bacı və qardaşlarımız, övladlarımız bir ailə ortamında yəqin ki əl açaraq amin deyəcəklər. Allahım, tutduğumuz orucu qəbul eylə. Bu Ramazan ayı boyunca orucumuzu iman, təqva dolu, sağlam canla həyata keçirmək üçün bizim iqtisadi, mənəvi, fiziki gücümüzü daha da gücləndir. Dövlətimizi, ordumuzu, qalib sərkərdəmizi, inananları, imana silah kimi sarılanları sən qoru və mühafizə elə. Tövbələrimizi qəbul elə Allahım.
Günahlarımızı kes ya Rabbim. Xalqımızı bağışla ya Rabbim. Övladlarımızı, vəfat etmişlərimizi belə bağışlanmış qullarından qərar ver Allahım. Bir də ki, sənin öz vədindir. Sən ki, bizə şah damarımızdan yaxınsan. Sən ki, özün demisən, çağırın, yaxındayam. Elə isə, ya Rəbbim, dualarımızı cavabsız buraxma. Oruzumuzu, itaət və ibadətlərimizi, namazlarımızı əksikləri ilə qəbul eylə. Hə, bir də ki, Allahım, sən adilsən, sən qadirsən, sən mərhəmətlisən, sən rəhməti bol olan rəhman və rəhimsən, oruç tutmayan, namaz qılmayan, sübhün erkən çağında heç inan verilişindən də xəbəri olmayan, rahat şəkildə yatıb, səhər rahat şəkildə işə gedəcək insanlarımız var. O insanları da qəfil ölümlərdən qoru, rahat şəkildə işlərinə gedib, balalarının halal rızqını, ruhsini qazanması üçün onlara da fürsət ver. Onların da qəlblərini iman nuru ilə bəzə, onlara da, ya Rəbbim, oruç tutmağı ehsan elə. Dualarımız ərşə uzalsın. Ərşdə Rəbbim dualarımıza ol desin. Xanım redaktor, buyurun, buyurun. Salam, sabahınız xeyir olsun. Qonaqlarınızı da salam deyirəm. Bir sualım budur ki, mən rayonda doğulub boya boşa çatmışam. Hal-hazırda şəhərdə yaşayıram. Və rayonla tez-tez əlaqəm var. Xeyirə şərə gedib gəlirəm. Hal-hazırda mən tutaq ki, Sumqayıtda yaşayıram, orucumu tuturam və yardımdanam. Bir hüzrüm düşüb, gedib, hüzrə dəyib, qayıdıram. İşlər vaxtına, o düzgündür, düzgün deyil. Ya qalıb orada orucumu açacağım, o düzgündür, düzgün deyil. Zəhmət olmasa bu barədə danışardız. Təşəkkür edirəm. Xanım redaktor mənə dedi ki, ağam mənim Rıza mənim, bir də artıq yüzlərlədir bu sual və Ramazan ayı efirlərimizdə, hər zaman canlı efirimizə bilirsiniz, xatırlarsınız ki, belə suallar çox gəlir. Bu da xalqımızın inancından qaynaqlanan bir məsələdir. Sumqayıta gedib gəlmək və yaxud deyirik, Allah bu arada sükan arxasında olan sürücülərimiz var. Hər birini Allah Taala yerin, göyün bəlasından, qəzasından, xətasından mühafizə eləsin. Ünvanlarına sağ və salamat çatsınlar. Rıza mən buyurun. Söyləyin. Əgər bir şəxs... Ağam əlim icazəsi var, rahatlar. Əgər bir şəxs, belə deyək, Sumqayıtda yaşayır, lirika gedəcəksə, öz doğulduğu yer olsa belə, həmən günü, əgər zöhr namazına qədər çatmayacaqsa, həmən günü orucunu tutmayacaq. Və yaxud da zöhrdən sonra çıxsa, orucu öz yerində qalacaq, səhiy olacaq və qaldığı yerdə 10 gündən artıq qalarsa, həmən yerdə müsafir sayılmaz və orucu bütöv tutacaq. 10 gündən az qalarsa, təbii ki, orucu tam tuta bilməz. Minnətdaram, məncə bu görüşlərdə də bir fərq var. Ağam mən buyurun. Əslində, Rıza müəllim söylədi, yəni Ramazan ayı gəldiyi an belə səfərlər olur. Elə insanlar da var ki, ümumiyyətlə, onlar iki vətənli sayılır. Belədir. Tam ki, həm rayonda evləri var, həm də tam ki, şəhərdə evləri var. Öz evinə gedir adam. Öz evinə gedirsə, orada bir problemi yox. Şəhərə gəlirsə, burada bir sıxıntı yox. Tutabilər. Amma burada sıxıntı nədir? Sıxıntı ondan ibarətdir ki... Səbir cavab istəyəcəm, dəqiqəmiz qaldı. Tamam, tamamlayayım. Sıxıntı ondan ibarətdir ki, bu insan əgər işi ilə əlaqəlidirsə, mütəmadi gedib gəlirsə, o insan orucunu davamlı tutmalıdır. Ağam əm, təşəkkür edirəm. Rıza əm, təşəkkür edirəm. Ramazanın bu ilk günündə gəldiniz. Allah sizdən razı olsun. Allah sizdən vizasını da mühafizə etsin. Çünki bizim üçün milli mənəvi dəyərlərimizin, Ramazanın fəzilətlərini insanlığa, xalqımıza çatdırmaq üçün bizə bir mümbit şərait yaradıblar. Artıq xəbəriniz olsun, 2 saatdan artıqdır ki, canlı efirdəyik. Allah dövlətimizi qorusun. Çünki dövlətimiz himayə etməsəydi, Spes televiziyası da bu şəraiti bizə yaratmaqda çətinlik çəkərdi. Allah orası və namazlarımızı qəbul etsin. Təşəkkür edirəm. Xanım redaktor, vaxtımız bitirmi? Bir dəqiqəmiz var. Əziz və vəfalı namsevərlər,
Allah Teala hər birinizdən razı olsun. Bilirəm, çoxlu duaları gözləyirsiniz ki, seyidimiz daha çox dualar etsin. Çünki yazırsınız, səsli mesaj göndərirsiniz. Diqqətinizə çatdırmaq istəyirəm ki, cavablandıra bilmədiyimiz yüzlərlə suallar var. Biz inşallah bugün iftara doğru Space televiziyasında, İnamın işığında saat 18:30-da canlı efirdə ilahiyyatçı qardaşlarımızla, digər mədəniyyət sahəsində olan, mənəviyyət sahəsində olan insanlarımızla görüşünüzə gələcək. O sualları bir-bir cavablandırmağa çalışacaq. Allaha əmanət olun. Allah Teala oruç və namazlarınızı qəbul etsin. Oruç tutmayan, namaz qılmayan, Ramazan ayına sayğı, ehtiram, rəğbət göstərən hər bir kəsdən razı olsun. İnşallah bugün 18:30-da Allahın izni, Azərbaycan dövlətinin himayəsi ilə görüşmək duaları ilə hər birinizi Allaha əmanət edirəm. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.